Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Hər birinizi bir daha xoş gördük. Bilirsiniz ki, biz artıq ənənəvi olaraq 14-cü gündür ki, aralıqsız olaraq Unique Online Kariyeri günləri təşkil edirik və Unique Online Kariyeri günləri Unique'in 90 illik yubiley tədbirləri çərçivəsində həyata keçirilir və bu görüşlərin əsas məqsədi tələbələrimizə kariyera inkişaflarında tövsiyələr vermək, iş adamları ilə, insan resursları mütəxəssisləri ilə, kariyera məsləhətçiləri ilə, koçlarla sizi görüşdürmək və universitet həyatında dəyərləndirmək olan fürsətləri sizin üçün çatdırmaq, o cümlədən iş həyatında baş verənləri və kariyerada necə uğur qazanmaq lazımdır. Bax, bu kimi istiqamətlərdə açar tövsiyələri sizə çatdıraq və 14 gün ərzində bizimlə dəyərli mütəxəssislər ekspertlər canlı yayımda olublar və bu yayımları siz təkrar da izləyə bilərsiniz. Məhz Facebook və YouTube kanallarımızda bunların video bazaları mövcuddur. Təkrar da izləyə bilərsiniz. Və bugünkü qonağımız da özəlliklə sizə çox qısa və faydalı bilgilər paylaşacaq. Düşünürəm ki, məhz İqtisad Universitetinin çox böyük hissəsi, tələbəsi məhz bu yayımı gözləyirdi. Çünki onlar üçün ən maraqlı sahələrdən biridir. Mən çox fəxr hissi ilə Elmi müəllimi sizə təqdim edirəm. Elmi müəllim hal-hazırda və o kariyerası o qədər dinamik və çox sürətlə inkişaf edib ki, mən qısa olaraq təqdim edəcəm, amma Elmi müəllim, istərdim ki, siz bu yayım ərəfəsində bir sıra düzəlişləri və əlavələri siz edərsiniz. Elnur müəllim Bədəlov CFA Charter Holder statusunu Cənubi Qafqazda ən gənc yaşda əldə edənlərdən biridir. Həqiqətən çox böyük fəxrdir. Və bütün imtihanları ilk cəhddə və ara vermədən keçibdir. Və bu tələbələrimiz üçün olduqca bir xüsusi məqamdır. Elnur müəllim bugün o uğuru necə əldə edib, onu bizlərlə paylaşacaqdır. Və bizim izləyənlərə bir də xatırlatma edirəm ki, efirimiz dinamik və müzakirə əsasında təşkil olunur. Yəni, bu təlim formatında deyil. Və mənimlə efiri həmkarım Bayram İsmalov, Unique Türk Dünyası İqtisad Fakültəsinin tələbəsi. O da birlikdə aparacaq, moderatör eləyəcək. Mən universitet nəzərindən sualları ünvanlayacağım. Bayram isə məhz tələbələr nəzərindən maraq doğuracaq məqamları Elnur müəllimə ünvanlayacaqdır. Elnur müəllim, sizi xoş gördük. Təşəkkür edirik ki, bizim təşəbbüsümüzə qoşuldunuz və Unique'in 90 illiyinə belə bir hədiyə verdiniz və tələbələrə bu günə fayda qazandıracaqsınız. Ramil bəy, Bayram bəy, mən də öz növbəmdə sizə təşəkkür edirəm. Bu həqiqətən böyük bir fəxr və böyük bir uğur hissidir mənim üçün. Bugün sizinlə bu canlı efirdə olmaq və bir zamanlar özümün də masa arxasında əyləşdiyim universitet dövründən bizim tələbə yoldaşlara öz keçdiyim kariyera yolundan, eyni zamanda atılacaq addımlardan, gələcək planlamasından, nəyi necə etmək lazımından bəhs etməyə çalışacağım və onlara çalışacağım əlimdən gəldiyi qədər təbii ki, istiqamət verim və onların düzgün yetişməsində və gələcəkdə özlərini aid olduqları yerdə tapmaqlarında yardımcı olum. Ona görə bu ground mən bu sizin keçirdiyiniz kariyera günlərini çox yüksək qiymətləndirirəm. Bu sadəcə söz xətrinə deyil, xüsusilə Azərbaycan mühitində universitetlərdə kariyera mərkəzlərinin rolunu biz analiz eləsək, baxarıq ki, əslində o çox da ürək açan vəziyyətdə deyil. Sadəcə sizin və eyni zamanda sizin kimi bir neçə universitetin kariyera mərkəzlərinin bu tipli keçirdiyi proqramlar çox təqdirə layiqdir birinci növbədə. Çünki tələbə dövründə artıq Azərbaycanda elə bir istiqamət formalaşır ki, insanların, tələbələrin beynində xüsusilə bir qədər xaotik yanaşma olur və iqtisadiyyat fakültəsi, yəni özümüzün oxuduğumuz sahədən götürsək və yaxud da digər sahələri, tələbələrin universiteti bitirdikdən sonra hansı istiqamətdə gedəcəkləri çox böyük bir sual altında olur. Xüsusilə də bu sualların cavabının tapılmasında, yəni bu sırf Azərbaycanla bağlı deyil əslində, bu hər bir yerdə belədir və bu sualların cavabının tapılmasında əslində bir mənalı şəkildə kariyer mərkəzlərinin rolu danılmazdır və istisna edilmir. Ona görə də mən düşünürəm ki, bu tipli tədbirlərin də silsilə şəklində
keçirilməsi məsləhətə uyğundur və düşünürəm ki, siz də bunu davam elətdirəcəksiniz və biz də və bizim kimi insanlar da gərək sizin əlinizdən tutaraq, sizə dəstək olaraq bu istiqamətdə tələbələr üçün, həm cəmiyyətimiz üçün, həm eyni zamanda təhsil millətin gələcək devizi altında iqtisadiyyatımızın canlanması üçün əlimizdə nə gələ bilərsə, onu mütləq onun altında dayanmalı və eyni zamanda öz tövbəmizi verməliyik. Çox təşəkkür edirəm. Yəni, biraz briefing olaraq bunlara dönəsəm. Əlbət, çox təşəkkür edirəm. Həqiqətən bizim üçün də çox xoşdur ki, bugün efri bizdən paylaşırsınız. Və elə ilk sualı sizin bağlamaq istəyirəm ki, yəni, bax, universitet dövründə sizin ixtisaslaşdığınız sahə üzrə tələbələr ilk olaraq nələri etməsi lazımdır? Yəni, biz bu günləri onlara bir yol xəritəsi çizaq və o yol xəritəsini tələbələr artıq ən azından istiqaməti bilsinlər. Yəni, yanlış yerlərə yanlış cəhdlər eləməsinlər. Yəni, əsas nələrə fokuslansınlar ki, digər belə deyək də, yoldan kənar işçilərə enerji sərf eləməsinlər. Təbii, bu əslində çox maraqlı və konstruktiv bir yol olardı bizim nitqimizi davam eləmək üçün. Mənim özüm də açığı, mən Xəzər Universitetinə qəbul olmuşdum və Xəzər Universitetinə qəbul olanda açığını demək lazımsa da bizə də kifayətində uğurlu bir karyera mərkəzi yox idi bizim dövrümüzdə, sonradan sonra formalaşdı. Və ən böyük suallardan biri, ümumiyyətlə, gəlin tələbə dövründən, öncəki dövrdən başlayaq. Bizdə təhsil sisteminin fundamentalları elə qurulubdur ki, bir çox hallarda tələbələr universitetə girdiyi vaxta qədər ümumiyyətlə sonlarında nəyin olacağını və yaxud da bundan sonra hansı istiqamətdə gedəcəklərini bilmirlər. Sadəcə çox sadə və primitiv anlayışlar üzərinə öz ixtisaslarını seçilir və bunun arxasınca gedirlər. Bəxti gətirənlərini təbii ki, gətirir, amma bir çox hallarda tələbələr üçün çox əziyyətli olur sonrakı dövrdə özünü tapmaq. Amma sizin sualınızda roadmap universitetə girəndən sonra bir tələbə nə etməlidir? Birinci və ən vacib şərt uğurlu müəllim tapmaqdır. Uğurlu müəllim o mənada ki, o insan sadəcə akademik yanda kifayət qədər uğurlu bir insan deyil. Eyni zamanda bu əslində Azərbaycan praktikasında çox tətbiq olunan bir şeydir. Onu açıq deyim, özəl müəssisələrdə, Ramil bəy xüsusilə də. Özəl sektorda çalışan insanların və professionalların universitetlərə cəlb olunması, ki bu global practice-dir həm də, və onlardan akademik baxıma necə deyim, faydalanmaq, həmin müəllim kimi yəni. Bu, çox özünü doğrudan bir sistemdir, çünki akademik backgroundlu insanlara nisbətdə professional backgroundlu insanların gəlib də dərs deməyi birinci növbədə sizə biliklər baxıma nəzəri biliklərdən daha çox praktiki biliklərin öyrənməyində kömək edir. Amma bizim mövzumuza qayıdanda isə, roadmap mövzusuna qayıdanda isə artıq o insanlar həyatda bəlli bir nöqtəyə çata bilmiş və bəlli bir karyerada uğur qazanmış insanlar olduqları üçün və onlar artıq bir neçə dəfələrlə səhvlər elədikləri üçün və indi hal-hazırda yetişmiş olduqları üçün sizi bir çox hallarda, o sizin də dediyiniz kimi, vaxt itkisindən qurtara bilər. Ki, eynisi də Ramil bəy, Bayram bəy, eynisi də mənim üçün keçərlidir. Mən ikinci kursda oxuduğum dönəmdə, xüsusilə mən insanlarla kommunikasiyanı çox sevən insanam, müəllimlərimlə çox kommunikasiya qurardım. Dərsdən sonra da biz çox, necə deyim, welcoming insanlar idilər onlar, çox friendly və biz istədiyimiz zaman dostcasına onlarla oturub kafeteriyada bir stəkan çay və yaxud da kofi içə bilərdik. Və biz o insanlarla söhbət əsnasında hər dəfəsində yeniliklər öyrənirdim və CF ilə mənim tanışdığım əslində elə o dövrdə ikinci kursdan başlamışdı. Və ümumiyyətlə götürsək, mənim maliyyə ilə, özüm maliyyədə oxusam da, maliyyənin nə olduğunu mən ikinci kursda o müəllimlərimdən öyrənməyə başlamışdım. İndi hal-hazırda o müəllimlərimin bir qismi beynəlxalq təşkilatlarda, bir qismi Avropanın bir çox ölkələrində yaşayırlar və çox-çox az qismi Azərbaycanda yaşayır hal-hazırda. Və o insanlardan öyrəndiyim şeylər o idi ki, çox ciddi network olmalı insanlarda və insan həyatında network üzərində çalışmalıdır və eyni zamanda insanın bir broad vision-ı yaranmalıdır ki, əslində o broad vision-ın yaranması elə sırf sizin o universitet dövründəki müəllimlərin qoyduğu ilk fundamentlər üzərinə baş verir. Və beləliklə, sizin dediniz, Ramil bəy, sualın əsas cavabı roadmap olaraq hardan başlamaq lazımdır, xüsusilə ikinci kurs tələbələri üçün. Biz bunu belə qısaca özətləyə bilərik ki, ən vacib şərt çox uğurlu bir müəllim tapmaq və onunla çox yaxşı dostlaşmaq qabiliyyəti.
Yəni siz onunla dost olmalısınız və o sizə istiqamətlər verməlidir. Və bunun üzərinə artıq sizdə kifayət qədər bilik olacaq ki, gəlin iqtisadiyyat fakültəsindən biraz bəhs eləyək. Xüsusilə bizim çünki mövzumuz o istiqamətdədir. İqtisadiyyatın qollarını məndən yaxşı bilir bütün izləyicilərimiz. Bu maliyyəsidir, accounting, yəni mühasibatlıq və audit çoxlu istiqamətdədir. Digər tərəfdən biznesin idarə olunması da, marketingdir, managementdir və s. Artıq siz bu insanlarla, bu müəllimlərlə danışdıqda hansı istiqamətin sizə nə verəcəyini siz onlardan praktiki şəkildə öyrənə biləcəksiniz. Və eyni zamanda bir çox hallarda əgər ki siz artıq desəniz ki, okey, mən bu istiqamətdə getmək istəyirəm, ondan sonra növbəti addımınız sizin o istiqamətlərdə olan insanlarla tanış olmalınızdır. Yenə də eyni yerə çıxdıq, communication. Birinci olaraq düzgün müəllim, hansı ki generalistik sizə başa salır, hara getmək lazımdır. İkinci isə artıq sizin fokus seçdiyiniz bir, aha, okey, bu mənim istiqamətimdə deyirsinizsə, ikinci olaraq bu istiqamətdə sizə uğurlu bir müəllim lazımdır. Və bu müəllim, təbii ki, bu şərt deyil müəllim, yəni sizin əhatəniz genişdirsə və yaxud da siz çox communication, communicative birisinizsə də kifayət qədər rahatlıqla sosial portallarda, xüsusilə də iş üzrə fokuslaşmış LinkedIn kimi portallarda uğur qazanmış insanlara yaza bilərsiniz və o insanlarla da communication qura bilərsiniz ki, mən buna birazdan qayıdacağım, mən necə eləmişdim vaxtında. Və ikinci adımınız olmalıdır ki, spesifik fokuslu insanlarla, müəllimlərlə və yaxud da uğur qazanmış insanlarla o istiqamətdə necə gedəcəyinizin planlaşdırılmasını qurmaqda. Üçüncü adım isə artıq, okey, bir, siz nə istədiyinizi bilirsiniz. İki, nə istədiyinizin üstündə hansı addımları atmalı olduğunuzu bilirsiniz. Çünki sizin o ikinci spesifik fokuslu müəlliminiz artıq sizə, sözün əsl mənasında bizim cəmiyyətdə xüsusilə tələbə kontingentinin böyük bir qismi universitetə girənə qədər və yaxud da bəlkə 3-cü, 4-cü kursa qədər IELTS, GMAT və yaxud da TOEFL və digər imtahanları bilmir və yaxud da ümumiyyətlə sertifikasiyalardan xəbər olmur. Artıq siz o ikinci spesifik fokuslu müəllimi tapdığınızda siz bir çox sahəniz üçün vacib olan amillərdən onlardan nəticə çıxarıb ala biləcəksiniz. Ki, sizin istiqamətiniz üçün yaxşı bir təhsil mi lazımdır, yoxsa güclü praktika mı lazımdır, yoxsa yaxşı sertifikasiya mı lazımdır, yoxsa xaricdə magistr dərəcəsi mi lazımdır. Və siz bunları alt-alta öz beyninizdə nizamlı düzdükdən sonra sizə qalır üçüncü və ən vacib şərtlərdən biri communication. Bu communication da necə qurulur? Xüsusilə kariyera mərkəzlərinin rolu burada çox əvəzsizdir və çox-çox dəyəridir o nöqtəyi nəzərdən ki, kariyera mərkəzləri bir çox şirkətlərin rəsmiləri ilə universitet daxilində görüşlər salır və bu kariyera sərgiləri adlanır, səhv eləmirəmsə, career fairs deyirlər. Bunun rolu onda önəmlidir ki, artıq siz face-to-face insanlarla tanış olursunuz və necə deyim, gülərüzsünüzsə və necə deyim, friendly attitude-unuz varsa və bir balaca communication skills-iniz varsa, inanın mənə, orada çox yaxşı özünüzü pitch eləyə bilərsiniz. Pitch o deməkdir ki, yəni siz özünüzü çox yaxşı sata bilərsiniz orada, reklam eləyə bilərsiniz və qarşısındakı insanın bir attention-ını alarsınız və o insan sizlə yarım dəqiqə CV-nizi doldurmaq əvəzinə sizə çox maraqlı tövsiyələr verə bilər. Və bu şəkildə artıq bir neçə dəfələrlə bu şəkildə addımlar atdıqdan sonra artıq sizin 4 illik karyeranız, yəni 4 illik təhsilinizin sonunda hansı istiqamətə və hansı networklə gedəcəyiniz artıq sizin üçün əyan olacaq. Öz nöqtəyi nəzərindən danışsaq, mən Xəzər Universitetində ikinci kursu oxuyanda mənim həyatımı dəyişdirən insanlardan biri mənim statistika müəllimim olub. Hansı ki, o dövrə qədər biz daha çox general fənlər keçmişik, öyrənmişik və ikinci kursdan sonra mən statistika fənnindəki müəllimim Amerikada təhsil almış. Eyni zamanda Azərbaycanda xüsusi data analysis üzərində fokuslu olmuş şirkətlərdə çalışan və yüksək vəzifələr tutan bir şəxs idi. Və o şəxs çox da açıq deyim, talkative insan idi. Danışmağı xoşlayırdı. Amma necə danışmağı? Versi danışmağı. Və biz onunla həmişə statistika fənnindən sonra onunla görüşlər elədik, kafeteriyada otururduq, bir çay içirdik və s. Və ondan çox ünsiyyətimiz çox yaxşı alınırdı. Mən ona indi belə sizin efirinizdə çox təşəkkür edirəm, çünki bugün burada olmağımdakı ən vacib faktorlardan biri o müəllimimdir, hansı ki indi Almaniyada yaşayır. Mən onun sayəsində maliyyənin nə olduğunu, maliyyə instrumentlərinin nə olduğunu, CFA-nin nə olduğunu, CFA-nin mənə gələcəkdə nələr verə biləcəyini, eyni zamanda xaricdə təhsilin mənə nələr verə biləcəyini, exchange proqramlarını, eyni zamanda exchange proqramları üçün nələrin lazım olduğunu və bundan da dəyərisi, okey, bəlkə də eyni dəyərdə də deyə bilərik.
Onun mənə verdiyi recommendation var. Və hansı var ki, birbaşa özü yazmışdı və mən onun sayəsində, sırf o müəllimin sayəsində iki scholarship bulmuşdum xaricdə, Erasmus proqramlarında və eyni zamanda DAD proqramını mən bulmuşdum həmin dönəmdə. Və orta bir dövlət məktəbindən gəlmişəm mən də, yəni hər hansı bir özəl bir məktəbdə oxumamışam. Ona görə mənim həyatımda o müəllimlərimin rolu çox böyük olduğu üçün və istiqamət baxıma rolu böyük olduğu üçün mən bunu hər bir kəsə rahatlıqla tövsiyə edə bilirəm. Əsas məsələ odur ki, düzgün insanla piç eləyəsiniz və düzgün insanla söhbət əsnasında siz zaten başa düşəcəksiniz. Və burada ən ehtiyatlı olmaq məsələ Ramil müəllimin dediyi məsələlərdən biri də odur ki, vaxtınızı necə boş itirməyəsiniz. Bu önəmli pointdir. Sadəcə çalışmaq lazımdır ki, hər bir insanla communication quranda 2-3 dəqiqədən sonra artıq bir özünüzə düşünəsiniz ki, xüsusilə də bu sizdən daha senior insanlardırsa da, yəni ya vəzifə baxıma, ya yaş baxıma yuxarı insanlardırsa da, xüsusilə düşünün ki, bu insan 2-3 dəqiqə ərzində mənə nə verdi? Yoxsa görürsünüzsə ki, bu insanın danışığı sizə çox da fayda vermir və daha çox general topiklərdən danışır. O zaman mən sizə tövsiyə edərdim ki, çox xoş bir söhbət edin, çox xoş bir aurası olsun və ondan sonra başqa bir insana fokus olun ki, o insandan müəllim olaraq bir fayda alasınız. Yəni ki, vaxt itirməməyin. Çünki vaxt itirməkdən böyük, yəni mənim çıxışımdan siz sərt də başa düşərsiniz ki, gedib hər müəllimlə də oturmaq lazım deyil. Sadəcə o təcrübəsi olan və o biliklərə malik olan. Və digər məsələ, mən tələbə dövründə bir maraqlı yanaşma eləyirdim. Bunu əminəm ki, sizdə xüsusilə də 4-cü kurs və yaxud da 3-cü kurs tələbələri bilər. Diskontlaşdırma, indiki zaman dəyən present value-nun tapılması, yəni xüsusilə siz xüsusilə auditoriyamız Türk fakültəsidir, TÜDİFAK tələbələridir, amma təəssüf ki, məndə xüsusi, mən ingilis təhsili olduğum üçün, ingilis dilində, mən türkçə bilməyəcəm, amma yenə də əgər ki, Ramil bəy, haradasa düzəliş eləmək mümkün olsa, mən sizdən xahiş edərdim, Bayram bəy, sizdən də eyni ilə. Yəni, present value-nun tapılması, discounting, compounding, bu kimi məsələlər mənim həyatımda o dövrdən yerini almışdı, xüsusilə də 3-cü kursda, və mən neyini yerdim, açıq deyimsə. Müəllim seçimi edəndə, mən düşünürdüm, bu artıq ikinci mərhələ müəllimlərdir, spesifik insanlardır. Mən başlayırdım, nəinki öz müəllimlərim, eyni zamanda LinkedIn və eyni zamanda müəllimlərimin dostları, yəni Friends of the Friends deyə biləcəyimiz qrup insanlarla, onların screeningini eləyirdim, ya Facebook profilləri, ya LinkedIn profilləri. Ondan sonra isə artıq düşünürdüm, onların xüsusilə LinkedIn-ləri çox şey arayırdı. Düşünürdüm ki, mənim o dövrdə 20 yaşım var idi. Mən düşünürdüm ki, mənim 20 yaşım var və o insanın var 29-30 yaşı. Okey, o insan 29-30 yaşına kimi indi hansı nailiyyətlərə çatıbdır? Öz sahəsi olaraq. Xüsusilə də təbii ki, öz sahəmə baxırdım, çünki mən sırf maliyyə investisiyaları yönündə getmək istəyirdim. Və baxırdım ki, o CFA verib və yaxud da FRM verib və yaxud da çox yaxşı indi hal-hazırda şirkətdə işləyir və yaxud da karyerasında Big Four deyəcəyimiz audit və audit advisory şirkətlərdə başlayıb sonra sahəsini dəyişir və bu mənim üçün çox ciddi analitikaydı. Və mən ondan sonra özümü o insanlarla müqayisə eləməyə başladım. Amma necə müqayisə eləyirdim? Onun mənim yaşımda nələr elədiyini tapmaq üçün onu discount back edirdim o insana. Və düşünürdüm ki, o insan indi 29-30 yaşında bu uğuru varsa, bəs mənim yaşımda o insan nə idi? Və öz-özümə müqayisə eləyirdim ki, okey, mən də onun yaşında. Təbii ki, taleh, qismət, bunlar çox önəmli faktorlardır. Yəni, right time, right choice, harada düzgün vaxtı olacağın önəmli pointdir. Amma ən vacib məsələ, yəni onu qoyurdum kənara, deyirdim, hər şey eyni qalsa, eyni şərtlər altında, mən indi iki halımla nə etməliyəm ki, onun yaşında onun kimi ola bilir. Və artıq bu mənim üçün bəlli bir etalonlar yaradırdı. Yəni, buna ingilislər milestone deyir xüsusilə. Və başlamışdım 3-cü kursdan, o milestone-lar üzərinə bir müddət bir müəllimlə davam edirdim və yaxud da bir insanla davam edirdim. Sonra artıq onun achievementlərinə çatandan sonra deyirdim ki, okey, indi keçirəm digərinə. Və bu da əslində mənim karyeramda çox-çox sürətlə inkişaf etməyimdəki ən vacib faktorlardan biri olmuşdu. Ki, məsələn, mən universitetdə belə 2-ci kursda oturanda 3-cü kursun, 3-cü kursda oturanda 4-cü kursun, 4-cü kursda isə oturanda ya 1 ya 2-ci kursun tələbələri ilə otururdum. Çünki üstdən dərs götürürdüm həmişə və ondan sonra 4-cü kursda dərs qalmamışdı deyə mən aşağıdan götürürdüm. Və hətta bəzi fənlərdə MBA tələbələrindən bir yerdə otururdular, sağ olsunlar. Yəni bu kimi hallar baş verirdi. Yəni bu insanın əslində necə deyim, bizim Azərbaycanda, həmçinin nəinki Azərbaycanda, yəni bunu Azərbaycanda bağlamayaq, career progression-da xüsusi bir anlayış var ki, yəni əgər sən öz biznesində deyilsənsə, professional career qurursansa özün üçün, ən vacib nöqtələrdən biri odur ki, hər şey birdən alınmır və
Hər şey üçün bəlli bir zamanlama, bəlli bir timeline var. Bu xüsusilə də korporativləşmiş şirkətlərdə belədir. Yəni sən ən azı bir 3 il təcrübən olmalıdır. Bunu eləməlisən, sənin bu qədər təcrübən olmalıdır. Bunu eləməlisən və s. şəklində. Və mənim əslində orada öyrətdiyim strategiya, universitet vaxtından öyrətdiyim strategiya sonrasında iş həyatında da mənə çox töhfə verdi. Xüsusilə mən buna da birazdan toxunaram, amma xüsusilə onu demək istəyirəm ki, professional life-da mən artıq başlayırdım öz vəzifəmdən çox daha yuxarı vəzifələrin işlərini götürməyə. Və mən başlayırdım boş vaxtlarımı. Təbii ki, burada artıq personal life olmurdu bir müddət ərzində. Yəni, bundan əvvəlki son bir ildən bir ili çıxmaqla ondan əvvəlki 3 il ərzində demək olar ki, mən hər gecə saat 11-12 və yaxud da 1-ə kimi çalışırdım. Və bunu da çalışmamın böyük bir qismində öz işlərimlə əlavə məndən daha yuxarı vəzifədə olan insanların gördüyü işlərlə maraqlanırdım. Onların gördüyü işləri bəlli bir səviyyədə görməyə çalışırdım. Okey, bir dəfə səhv eləyirdim, amma ikinci dəfə də düzəldirdim və bu hirs, bu istək artıq sənin inkişafında çox töhfə verir. Yəni, bunu mən öncədən sizə bildirmək istərəm. Belə, prinsipcə, overall summary şəkildə mən sizə özətləsəm bunu, yekunlaşdırsam, sizin üçün, tələbələr üçün ən vacib məsələ bir general müəllim tapmaqdır. İkinci məsələ, spesifik insan tapmaqdır öz sahəsini seçəndən sonra və ondan sonra isə çox ağıllı və çox düzgün şəkildə, yəni educated şəkildə communication və network qurmaqdır. Və bunun da üzərinə, 3 dənənin də üzərinə mən əlavə bir point da demək istəyirəm sizin üçün. Bu winning faktordur və win-win situasiyasıdır. Həmişə insanlarla, öz əhatənizdə olan insanlarla, yəni insan həmişə öz əhatəsini özü seçir və təbii ki, universitet dövründən sonrası üçün xüsusilə bu aiddir. Öz əhatəsini seçəndə insan gərək bir qədər daha smart decisionlar versin və həmişə özünü daha yaxşı eləyə bilən, səhvini üzünə deyə bilən, eyni zamanda daha yaxşı nəticə almasını istəyən insanlarla oturub dursun. Yəni, buna əslində, necə deyim, winning people da deyə bilərik biz. Yəni, oturduğunuz insanlar loserlar olmamalıdır. Oturub durduğunuz. Çünki siz loserlarla oturub durduğunuz müddətcə sizdə inkişaf olmayacaq. Amma əvəzində siz winning insanlarla otursanız, çünki onlar entrepreneurial mindli olur, həmişə challenging, həmişə yenilik. Bu, sizin artıq həyatınızda bir xeyli irəli getməyinizə sizə kömək eləyəcək. Buna da misal çəkə bilərəm sizin üçün. Universitet vaxtımda mən 3-cü kursdan etibarən, artıq 1-ci kursdan özünün, hər bir insanın özünə uyğun kontingentdən dostları yaranır. Amma o win-win situasiyasında mənə müəllimin başa salmışdı. Ki, həmişə oturduğun və durduğun insanlara çox xüsusi diqqət yetirməlisən və elə olmalıdır ki, həmişə siz qarşılıqlı olaraq bir-birinizə dəyər qatasınız. Və təbii ki, bu çox sağlam qrant olmalıdır, yəni ki, kiminsə kimdənsə istifadə etməsi yox. Və bu çox bir incə bir xətt var, kiminsə kimdənsə istifadə etməsi və win-win situasiyasına bağlı. Və məndə artıq 3-cü kursdan o win-win situasiyası deyə biləcəyimiz, həqiqətən həyatda uğur qazanmaq istəyən, həqiqətən çətinliyin və uğurun necə çətinliyin dəyərini, yəni çətinliyi görmüş və eyni zamanda uğurun dəyərini bilən və uğuru həqiqətən də dırnaqları ilə qazanmağı arzulayan və başqa bir yolu olmayan insanlarla mən oturub durmağa başladım. Amma bunlar tənbəl deyildi, amma bunlar vizyonluydu və istər-istəməz düşünün, sənin özünün networkün bir anda yəni, həndəsi silsilə şəklində artır. Çünki əhatəndəki insanlar win-win olanda çox sürətlə sən networking eləyə bilirsən, networking eventlar eləyə bilirsən və əhatəvi çox sürətlə genişləndirirsən. Və hər bir insandan aldığın bəlli fikirlər, təbii ki, özün süzgəcdən keçirərək onları sən analiz eləyirsənsə, sənə çox böyük fayda verir gələcək kariyeranda. Belə, 3 üstəgəl bir şəkildə yekunlaşdırmaq istəyərdim. Enroy, təşəkkürlər. Mən sualıma keçməzdən öncə bir məsələni diqqətə çatdırım ki, bizi sadəcə Südvaq tələbələri deyil, bütün UNEK tələbələri, hətta nəinki UNEK tələbələri, digər bütün Azərbaycan universitetlərindən olan tələbələr dinləyir. Hətta nəinki tələbələr, abituriyentlər belə var bizi dinləyən, yəni ümumi rahat danışa bilərsiniz. Bir məsələni də altından xətt çəkim, sonra sualıma verəcəm. Bugün artıq 14-cü günümüzdür və artıq sizin neçənci qonağımız ki, bu məsələyə toxunursunuz. İndi danışdınız ümumi müəllim tapmaq, network qurmaq, amma bunların hamısının arxasında, bunların məğzində gəlir yenə kommunikasiya bazarı. Və demək olar, bütün qonaqlarımız bunu korporativ bazarlar səyahəsində birinci sırada vurguladı. Və bəzi miflər var idi ki, mən audit olacam, mən mühasib olacam, maliyyəçi olacam. Nə edirəm kommunikasiyanı? Oturacam orada rəqəmlərlə işimi görəcəm. Amma bu 14 gün ərzində gördük ki, fərqi yoxdur, istənilən sektor ola bilər. Kommunikasiya bazarı mütləqdir, labüddür.
İndi gələk sualıma. Siz bayaq vurguladınız həm şans məsələsini, həm də ki universitetdən əvvəl abituriyent dönəmində seçim məsələsini. Mən də ümumi SFE ilə bağlı spesifik suallarım olacaq, amma maliyyə bazarı ilə bağlı ümumi bir sual vermək istəyirəm ki, gələcəyin maliyyətçisi olmaq istəyən bir tələbə maliyyə sektorunda uğur qazanmaq üçün nə etməlidir və hansı daha vacibdir? Riyaziyyat mı, şans mı, yoxsa çalışmaq mı, təcrübə mi? Açığı sizə deyim ki, riyaziyyat da vacibdir. Çalışmaq da vacibdir. Və şansla bağlı isə onu deyim ki, şans sizin elə əslində öz networkünüz və öz communication skillsinizdir. Çünki şansı yaradan elə əslində sizin öz networkünüzdür, öz skillsinizdir. Ona görə açığı hər üçü də vacibdir. Amma sizin verdiyiniz sual daha spesifikdir və siz düşünürsünüz, siz daha doğrusu mən belə başa düşdüyüm qədərincə, siz məndən gözləyərdiniz ki, çox daha detallı bir şəkildə, xüsusilə Azərbaycan bazarında, maliyyə sektorunda özünü yer tapmaq üçün nə etməlisən? Kimi bir istiqamətdə, çünki özünüz də bilirsiniz, hər bir insanın həyatı fərqlidir və hər bir insanın həyatında variable-lar fərqlidir. Ona görə, amma bir istiqamət istəyirsinizsə, bəli, mən bunu sizin üçün deyə bilərəm. Düzdürmü? Düz başa düşdük, düzdür? Tamamilə, tamamilə. Onda mən sizə bunu deyim. Birinci növbədə, hətta mən deyəcəm, indi sadəcə düşündüyü ağlıma gəldiyi hamısının ardıcıl sırada olmaya da bilər, amma birinci növbədə insan jerk olmamalıdır. Bu xarakter məsələsidir. Nə qədər savadlı olursan ol, nə qədər dünya görüşü, nə qədər vision, nə qədər, necə deyim, hər bir şeydən, NASA-da belə çalışacaq qədər qabiliyyətin olsa belə, həyatda uğur qazanmaq istəyirsənsə də birinci növbədə kimsə sənlə işləməlidir. Ya sən kimdənsə də bir kollektivdə işləyəcəksən, ya sən öz şirkətini quracaqsan, bu dəfə öz müştərilərinə xidmət göstərəcəksən. Yəni, in any case, you're in contact with people. Və believe me, nə qədər savadlı olursunuz olun, nə inirsiz eləyin, heç kim heç bir zaman jerklə işləmək istəməz. Yəni, buradan başlayıq. Ona görə communication-ın önəmi əslində burada yaranır ki, sən karyerada nə qədər uğur qazansan da, sən nə qədər savadlı olsan da, sən başqasının bir həftəyə gördüyü işi bir günə görsən də, misal üçün, sən heç vaxtı mənəm deməməlisən. Təbii ki, öz haqları və öz necə deyim, bacarıqları və damamalısan, amma bu demək deyil ki, sən hər zaman qarşındakı insanları əzməli, alçatmalı və bu istiqamətdə getməlisən. Birinci buradan başlayaq. İnsan jerk olmamalıdır. İkinci məsələ, maliyyə sahəsində Azərbaycanda biraz daha spesifik danışsa, maliyyə sferası Azərbaycanda çox da sophisticated deyil. Bu nə mənada? Yəni, bizdə iki qrupa bölsək maliyyə instrumentlərini, traditional finance deyə biləcəyimiz, bir də alternative investments deyə biləcəyimiz iki qrupa bölsək, traditional finance ya da traditional investments tools-u biz bond və equity desək və digər alternatives isə, yəni finance dilində danışsaq, buna özəl sərmayə şirkət fondları, özəl sərmayə fondları deyək Türkiyə, private equity firms, hedge funds, eyni zamanda bizim derivative instruments və s. nəzərə alsaq, Azərbaycanda çox-çox az bir müəssisə olar ki, onlar alternative investment instrumentlərdən istifadə edirlər. Bizdə daha çox traditional finance öz yerini tutur, xüsusilə də, necə deyim, amma traditional finance-da da məsələ ondadır ki, bizdə çox az bir hallarda bondlar buraxılır və bizdə public equity instrumentləri yoxdur. Okey, bəs onda Azərbaycanda finance adına nə var? Bu sual yarananda, Azərbaycanda xüsusilə finance deyəndə ağla audit advisory xidmətlərinin içində advisory qolu var. Bu advisory şirkətləri xüsusilə alış-satış şirkətlərinin aldı-satqısı zamanı, transaction zamanı due diligence xidmətləri göstərirlər, forensik xidmətləri göstərirlər, eyni zamanda valuation xidmətləri göstərirlər. Bu buy side və yaxud da sell side ola bilər. Bayram bəy, bunların hamısına gələcək. Sell side ola bilər. Eyni zamanda onlar göstərirlər business plan və strategic planning xidmətləri göstərirlər. Və bu əslində açıq deyim sizə, New York birjası və yaxud da ümumiyyətlə götürək, developed markets-i götürəndə bu heç də, necə deyim, dəhşətli çətin işlər deyil.
Bunu ilk öncə, yəni hər bir tələbənin diqqətinə çatdırmaq lazımdır. Çox rahatlıqla bunları eləmək mümkündür. Və digər tərəfdən, banklarda özünüz bilirsiniz ki, kredit komandaları olur. Credit Analytics, Credit Underwriting, Origination deyirlər. Xüsusilə Credit Origination komandaları və maliyyə adına bir də Risk Management fokusunu biz düşünə bilərik. Xüsusilə banklarda və digər təşkilatlarda, maliyyə institutlarında fəaliyyət göstərən risk komandaları. Biz bu maliyyə sferasının içində olan istiqamətlər kimi götürə bilərik özümüzə. Birinci növbədə due diligence-a gələndə, due diligence xüsusilə hər bir şirkəti alanda heç də alış-satış zamanı alan şirkətin özünün daxilində komandası olmur. Ki, getsin qəşən detallı analiz eləsin ki, bu qarşı şirkətin vəziyyəti nədir? Alan şirkətin. Bəlkə borcun içində batır, bəlkə çox pisdir vəziyyəti, bəlkə məhkəmə işləri var və s. Bunun üçün due diligence xidməti var, hansı ki, sizin üçün həm maliyyə, həm eyni zamanda vergi, hüquq, kommersiya tərəfini, feasibility-sini, biznesini bunları yoxlamağa kömək edir. Digər məsələ, forensik. Forensik daha biraz due diligence-dan fərqli olaraq şirkətlərdə fraudun olduğunu yoxlamaq xarakteri daşıyır və əslində orada daha detallı baxırlar ki, kim, nəyi necə elədi, kontrollar və s. üzərindən. Valuation xidmətləri sırf alış-satış zamanı sadəcə şirkətin real dəyərini çıxartmaq üçün olan fokusdur və bu Azərbaycanda xüsusilə həm forensik, həm due diligence, həm valuation, həm business plan, zaten business planı bilirsiniz, strategiyanı bilirsiniz. Bunlar xüsusilə Azərbaycanda Big Four şirkətlərində və Top 10 içində də xüsusi bəzi şirkətlərdə fokuslu belə bir komanda olur. Xüsusilə Azərbaycanda bu istiqamətdə yəni valuation üzərində KPMG-nin komandasını, yəni mən sizə konkret faktlarla deyirəm, yəni öz düşüncəm. KPMG-nin komandası, due diligence üzrə Deloitte-un komandasını, overall transaction support üzrə Ernst & Young-un komandasını, mən və real estate valuationlar üzrə həm Baker Tilly, həm PwC-nin komandalarını mən tövsiyə edə bilirəm. Yəni ki, fokus olaraq, istiqamət olaraq sizə insightdır bu tələbələr üçün. Digər tərəfdən strateji baxıma, strateji biraz daha kompleksdir və bunu Azərbaycanda ən yaxşı eləyən şirkətlərin başında McKinsey və Deloitte gəlir. Bunları da bildirim sizə. Okey, indi bazarı bildik ki, maliyyə sferasında hansı istiqamətlər var. İndi özümüzü orada necə yer tapa bilərik? Və yaxud da, okey, bir dənə də bundan əlavə də nəyi deyim? Bir də maliyyənin içində investisiya qolunu ayıra bilərik və investisiya qolunu izah eləyəndə xüsusilə Azərbaycanda özəl şirkətlərin rolunu biz nəzərə almalıyıq. Azərbaycanda özəl sərmayə istiqamətində Azərbaycan Investment Company var, AIC, Custom International Investment var, CIIC. Digər tərəfdən Azərbaycanlı Paşa Investments var. Private Equity Firm olaraq çalışırıq. Digər tərəfdən PMD Group var. Onlar strateji investmentlər eləyirlər. Və başqa şirkətlərdən son olaraq bilirsiniz Azərbaycan Sənaye Korporasiyası var və hal-hazırda indi foundation qurulan dövlətin əmlaklarının, aktivlərinin bir yerdə toplanacağı əlavə bir yeni bir təşkilat yaranır. Hal-hazırda tam detalları məlum deyil mənə. Ona görə də hər hansı bir misleading informasiya, səhv informasiya vermək istəmirəm. İnşallah ki, açılsın, onu da izləmək lazımdır. Bazar bu istiqamətdədir və bu şirkətlərin əsas fokusu xüsusilə AIC-nin, CIIC-nin, Paşa Investments-in əsas fokusu özəl şirkətlərin, MMC yəni deyəcəyimiz şirkətlərin səhmlərini almaq, onların böyüməsində öz töhfəsini vermək, həm corporate governance baxıma, yəni həm management komandanın tutulması, həm daxili normativlərin hazırlaşması, hazırlanması, sənədlər, şirkətin şirkət kimi, korporativ kimi yetişməsinin yaradılması, eyni zamanda supply chain tərəfi, operations deyə biləcəyimiz həm satışdan, alışdan, hər bir şeydən çalışırıq töhfəmizi verək və bu şəkildə şirkətin dəyərini qaldırıb, ondan sonra baha qiymətə, yəni təbii ki, dəyərini qaldırdıqdan sonra onlardan exit eləyək. Yəni o proyektlərdə sataq və oradan alışla satış arasında kifayət qədər özümüzə gəlir qazanmaq. Bu da digər bir qoldur. İndi gələk Baram Əsin sualınıza ki, bu istiqamətdə nə etmək olar? Birinci növbədə mən bunu deyim ki, Azərbaycanda qalmaq fikriniz varsa və uzun vədədə Azərbaycanı düşünürsünüzsə, burada özəl sektorda fəaliyyət göstərmək. Bu zaman mən tövsiyə edərdim ki, CFA sertifikasiyasını diqqətə alasınız. Əgər ki, sırf maliyyə istiqamətində gedəcəksinizsə, yəni ki, audit demirəm, sadəcə yəni bayaq dediklərimdən due diligence ola bilər, forensik ola bilər. Düzdür, forensikə çox ehtiyac yoxdur, amma yenə də due diligence, valuations, business plan və s. istiqamətində burada CFA isə çox kömək olacaqdır. CFA-dən
paralel olarak yenə də sizə bazarda iş tapmaq üçün və yaxud da karyerada uğurlu ola bilmək üçün ən gözəl yollardan biri odur ki, karyeranıza başlamamışdan öncə əmin olasınız ki, rus dilini yaxşı bilirsiniz və rus dilini bildikdən sonra əmin olasınız ki, ingilis dilində kifayət qədər bilikləriniz var. Yəni, rusun önəmi bir qədər daha çox olur. Çünki Azərbaycanda fəaliyyət göstərən beynəlxalq şirkətlərin bir çoxu Rusiya ofisi tərəfindən, Moskva ofisi tərəfindən idarə olunduğu üçün. Yəni, onlar sadəcə just for the sake of fun heç vaxt sizdən rus dili tələb eləmirlər. Yazışmalar, danışıqlar və s. hamısı, hətta sizin KPI-larınız, sizin qiymətləndirməniz belə Rusiya ofisi tərəfindən olduğu üçün CIS region olaraq. Ona görə sizə rus dilini bilmək vacib olur. Və açıq deyim sizə, mən heç də istəmərəm ki, içinizdə hər hansı biri sırf rus dili bilmədiyinə görə bu şansları qaçırsın. Ona görə birinci rus dilindən başlamalısınız. Digər tərəfdən, siz CPS-nin birinci səviyyə imtihanını verməyinizi və bir də Chartered Corporate Finance Institute var, CFI deyirlər buna. CFI sırf maliyyə finance sahəsində financial modelingin və M&A və leverage buyout tipli case-lərin üzərində sizə tədris verən və Excel biliklərinizi həddindən artıq gücləndirən bir portaldır. Bu xüsusi bir təşkilatdır, özəl yəni private and for profit təşkilatdır. İmkan daxilində təbii ki, mən tövsiyə edərəm ki, CFI Corporate Finance Institute-un training proqramlarını, təlim proqramlarını götürəsiniz. Bu, sizə çox töhfə verəcək. Xüsusilə artıq siz sözün əsl mənasında əgər ki, bir finance sahəsində işə keçmişsinizsə, siz sıfırdan yox, aslında bir xeyli yol keçərəkdən başlaya biləcəksiniz. Və karyeraya başlamaq üçün CFA 1 və CFA sizin üçün kifayət qədər necə deyim, töhfə verəcəksin karyeranıza başlamağa. Və karyeraya harada başlamaq mövzusuna isə xüsusilə Big Four şirkətlərini və top 10 içərisindən xüsusilə Baker Tilly şirkətini mən tövsiyə edərdim. Maliyyə sayəsində fəaliyyət göstərmək istəyən insanlar üçün. Burada təbii ki, biraz öncə də fikir versəniz, mən dedim, hansı şirkətdə, hansı fokus daha yaxşıdır. Mən onu sizə bildirdim, due diligence harada yaxşıdır, valuation harada yaxşıdır və s. Özünüzü harada gördüyünüzdən, analitika qabiliyyətinizdən və s. yola çıxaraq, çox yaxşı özünüzü pitch eləyə bilərsiniz. Bu da təbii ki, çox uğurlu bir CV-dən keçir. Və CV üçün də mənim sizə tövsiyə edə biləcəyim, internetdə Google-u eləyib consulting resume formatında, yəni xüsusi consulting formatında bir səhifə, iki səhifəli CV-lərlə və amma bu tailor-made olmalıdır. Yəni sənədini verəcəyiniz yerə uyğun hazırlamalısınız və əslində onların bir baxma istədiklərini siz orada dolayı yolla göstərməlisiniz. Indirect şəkildə əslində, çünki HR-lar həmişə nə requirement qoyurlarsa da, ondan sonra CV açanda o oradan hint sözləri görəndə sırada onu shortlist edirlər. Dərhal onu shortlist edirlər. Yəni bu da sizə bir hint olsun. Bundan sonra isə həm yaxşı bir CV-niz olandan sonra və yaxşı özünüzü pitch eləyəndən sonra siz artıq karyeranızda Big Four şirkətlərində başlaya bilərsiniz. Big Four şirkətləri bəs sizə nə verəcək sualına cavab olaraq belə düşünə bilərik ki, Big Four sizə iki istiqamətdə çox yaxşı inkişaf şansları yaradacaq. Bu, həm xaricdə, gələcəkdə özünüzə karyera qura bilməyiniz üçün, eyni zamanda isə ölkə daxilində bəlli bir səviyyəyə gəldikdən, yəni 3 il, 4 il təcrübə qazandıqdan sonra Big Four olmayan, ya buna əslində maliyyə dilində Big Four and Industry deyirlər əslində, Big Four-dan kənarda olan digər şirkətlərə, özəl şirkətlərə keçid imkanı verəcək və bu kifayət qədər yüksək maaş, kifayət qədər perspektivli işlərdən işlər olacaq, yəni vəzifələr olacaq, bunu da deyə bilərəm sizə. Belə, overall götürsək Baran bəy, əlavə hələ ki bunları demək istərdim. Onur bəy, həqiqətən hələ deyirsiniz əlavə hələ ki bunlar demək, çox detallı, mən böyük bir zövqlə dinləyirəm, yəni bütün bu sektorların incəliklərini, hətta bu sektorda bu şirkətə gedin, yəni bunu bəlkə də bir tələbə elə 4 ilini verəcəkdi araşdırmaq, amma siz bunu çatdırdınız, bizə çox təşəkkür edirəm. Görüşün əvvəlində də toxundunuz siz bu xarici təhsil məsələsinə, belə bir müqayisəli sualım olacaq ki, Avropa və yaxud Amerikada maliyyə üzrə magistr təhsili alardınız, yoxsa CFA imtihanını hansını seçərdiniz? Gəlin belə də buna yanaşaq. Əgər ki, siz Avropada yaşamaq istəyirsinizsə və yaxud da Amerikada yaşamaq istəyirsinizsə, o zaman mən sizə bir mənalı şəkildə altından iki qoşa xətt və bold style-la deyə bilərəm ki, siz magistr təhsilini seçməlisiniz.
Sizin üçün, çünki bilirsiniz, magistr təhsili bir qədər daha bahadır, vaxtlıdır və siz o müddət ərzində alternative opportunity costu çox yüksəkdir sizə və opportunity cost sizin üçün burada iş qalıb işləmək və o işdən qazanacağınız pulda, pulla ölçülə bilər. Amma digər tərəfdən götürsək, yəni Azərbaycanda qalmaq istəyirsinizsə və mənim biraz öncə də nitqimdə dediyim kimi, Azərbaycanda bazar o qədər kompleks olmadığına görə maliyyə bazarı, sizə düşünürəm ki, Avropa və yaxud da Amerikada top skullarda oxuyub ondan sonra Azərbaycana qayıtma ehtiyacı yoxdur. Yəni, çünki bu çox hallarda, gəlin real olaq, bazarda fəaliyyət göstərən, maliyyə sahəsində fəaliyyət göstərən şirkətlər, audit sahəsində və digər sahələrdəki şirkətlərdən qat-qat azdır. Və iş tapmaq imkanı da Azərbaycan daxilində digər sferalara baxanda maliyyə sahəsində investisiyalarda çox aşağıdır. Çox, yəni bizim özümüzdə dəfələrlə olur ki, competition çox yüksək olur, recruitment və s. vaxtında. Və bunun üçün Azərbaycanda çalışırsınızsa da sizin üçün vacib deyil sizin magistr və yaxud da hansısa bir xaricdə MBA proqramında oxumağınız. Bu, Bayram bəy, o vaxt vacibdir ki, artıq siz menecer vəzifəsinə gəlirsiniz və menecer above gəlirsiniz, artıq sizə hansısa bir şirkətə direktor kimi və hətta gəlin biraz daha günümüzün reallıqlarından danışaq, artıq ölkədə bəlli islahatlar gedir, cənab prezidentin apardığı və bir çox müəssisələrdə özünüz görürsünüz ki, rəhbərlər cavan kadrlarda əvəzlənir, xüsusilə də dövlət təşkilatlarında. Xüsusilə də vurğulanmaq istədiyim şəxslərdən biri çox-çox böyük fəxr hissi ilə deyə biləcəyim, yaxın, necə deyim, ünsiyyətimin olduğu, çox yaxşı mehriban ünsiyyətimin olduğu Tural Priyevdir. Əmanətlərin sığortalanması fonduna icraçı direktor keçdi bu yaxınlarda. Mən onunla çox-çox sevindim yəni. O səviyyəyə siz artıq gedirsinizsə, yuxarı səviyyəyə gedirsinizsə, sizin üçün bəli. Ola bilər ki, daha geniş, daha dünya görüşlü, daha, bilirsiniz, daha texniki yox, daha işi idarə eləmək qabiliyyətini özümüzdə formalaşdırmaq üçün dünya görüşü almaq baxımından sizə MBA və yaxud da xaricdə bir international experience lazım ola bilər. Yox, amma siz Azərbaycanda davam eləmək istəyirsinizsə və yəni başlanğıcı burada eləmək istəyirsinizsə, entry level-dan, inanın mənə, menecer olana qədər heç kim sizdə qayıdıb deməyəcəkdir ki, səndə xaricdə təhsil əskikliyi var və s. Əksinə, o dövrlər ərzində, necə deyim, kadrlarda, xüsusilə də, yəni bu professional insanlarda texniki biliklərin güclü olması, menecerə qədər texniki biliklərin güclü olması şərt olur işin davamlılığı baxımından. Ona görə sizdən əslində daha çox spesifik bir şeylər istəyirlər və bu məqamda CFA, SCA kimi sertifikasiyalar göz önünə gəlir. Ona görə sizin başda verdiyiniz sualın cavabı şəklindəki magistr mi yoxsa burada hər hansısa bir sertifikat mı müqayisədə? Sertifikatı qısaca sizə belə izah edeyim ki, sertifikat sizin texniki biliyinizi gücləndirmək üçündür. Amma magistr proqramı həm sizin texniki biliyinizi gücləndirmək, həm də eyni zamanda sizin soft və international experience qazanmağınız baxımından çox yaxşıdır. Və burada yenə də başda da dediyim kimi, biraz öncə dediyim kimi, əsas məsələ sizin verəcəyiniz decision-dır. Siz hal-hazırda xaricdə mi yaşamaq istəyirsiniz, yoxsa daxildə mi? Və Bayram, əslində bu sualı mən 2016-cı ildə DEG-dən, Almaniyadan, Almaniya hökumətindən tam təqaüd udub Berlin School of Finance and Economics-ə mən qəbul olmuşdum. O zaman mən bu sualı özümə verdim, çünki paralelində mənim Baker Tilly şirkətindən təklifim var idi, iş təklifim var idi, advisor tərəfində və mən özümə bu sualı verdim ki, bu bilirsiniz necədir, biraz da insan strukturu olmalıdır və bunu bir trik kimi fikirləşin, choice-lar kimi fikirləşin, o oyunlar da var, o cəmaat üçün choice edirsiniz. Bu bilirsiniz nəyə oxşuyur, siz həmin nöqtədə dayanırsınız, çünki kariyeranı step by step, gələcəyini step by step verəcəyiniz hər bir adımdan asılıdır. Okey, indi bir A nöqtəsindəsiniz və A nöqtəsi iki istiqamətə bölünür. Bir, xaric, iki, Azərbaycanda qalmaq. Xaricdə getmək sizin üçün tamam fərqli bir cığır deməkdir, tamam fərqli bir pəs deməkdir. Orada olacaq şirkətlər, şərait və s. Digər tərəfdən, Azərbaycanda qalmaq sizə tamam fərqli bir cığır verəcək. Həm network, oturmuş networkunuz var, həm eyni zamanda işləyəcəksiniz, pul qazanacaqsınız, eyni zamanda təcrübənizi artıracaqsınız və həmin nöqtədə bu sualı sizin mənə indi hal-hazırda verdiyiniz sualı mən də onda özümə vermişdim. Xaricdə təhsil mi yoxsa Azərbaycanda qalmaq və sertifikasiya mı? Və mən onda aslında sertifikasiyanın üstünü tutmuşdum, çünki mən düşünürdüm ki, kariyerada fast track böyümək lazımdır, çox ciddi şəkildə texniki bilikləri gücləndirmək lazımdır, çünki heç kim
texniki bilik səndən tələb olunan vəzifələrdə heç kim səndən ciddi şəkildə soft gözləmir. Softun varsa, communication-ı bacarırsansa, jerk deyilsənsə və insani xarakterin varsa, zaten bu kifayət eləyəcək. Buna görə də kimsə sənə təşəkkür də eləməyəcək, nə də ki, bunu sənə görə cəzalandırmayacaq. Amma yuxarı vəzifələrə çatdıqda artıq bəlli şeylər səndən tələb olunur və mən onda özümdən düşündüm ki, okey, nəyə görə gedib, təbii ki, burada bir dənə də məsələ hansı yerə getdiyim və hansı şəraitə getdiyim də çox-çox əhəmilidir. Mən onda düşündüm ki, xaricə getməkdənsə burada qalıb çox daha less costly, az xərci olan CFA imtihanı verim ki, aslında CFA imtihanının, yəni 3-də 2-sinin pulunu mən verməmişəm. Şirkət özü qarşılayıb və bu da bir faktordur. Yəni deyimsə, şirkətlər bu pulu qarşılayır. Yəni çox yaxşı bir sistem oldu texniki biliklərin gücləndirilməsi üçün. Verməmişəm və düşünmüşdüm o vaxt ki, costless olaraq mən bu istiqamətdə gedim, texniki biliklərimi gücləndirim. CFA çox güclü bir designation-dır. Bu designation-ı alın və fast career qurduqdan sonra artıq bəlli bir vaxta çatanda bir managerial position-da olanda bu managerial position associate investment manager yox, əslində investment manager. Yəni bundan bir vəzifə daha yuxarısı üçün keçərlidir. Bunun üzərində olanda artıq düşünmək lazımdır ki, okey, bu vaxtdan sonra artıq məni kimsə yox, mən kimisə idarə edəcəm daha çox və məndən tələblər çox olacaq və inanın mənə, communication rolu burada çox önəmli olur. Dünya görüşü və insanlarla danışmaq qabiliyyəti. Çünki komanda idarə edəcəksiniz, insanlar fərqli mühitdən insanlarla, biri cazı sevəcək, biri rəqs eləməyi sevəcək, biri yemək yeməyi sevəcək, biri xaricdə Parisdəki əhvalatlarını danışmağı sevəcək və s. və siz onlarla ayaqlaşmalısınız. Və o zaman artıq sizin üçün communication çox daha önəmli olacaq və o zaman siz MBA və yaxud da artıq yəni o dövrə çatanda heç kim magistr fikirləşmir, hamı MBA-yı fikirləşə bilər ki, o istiqamətdə geçsin. Yox, amma mənim bir çox dostlarım oldu Xəzər Universitetində oxuduğum dövrdə. Çox, indi təəssüf o qədər əlaqələrimiz qalmayıb, amma çox uğurlu şəxslər var idi ki, universitet dövründən məqsədlərini Avropa və yaxud da Amerika, hətta Kanada qoydular və indi hal-hazırda xarici ölkələrdə onların da özləri üçün öz expectation, bilirsiniz, hər kəs özünlə yarışır, heç kimlə yarışmır. Öz çıxdıqları yolda, özləri özlərinə rəqib olduqları həyatında onlar da artıq bəlli bir expectationlarını mit edibdilər deyə düşünürəm. Ya burada, ya xaricdə. Və bu yenə də hansı istiqamətdə getməyinizdən asılıdır. Amma mənim düşüncəm sizin üçün maraqlıdırsa da, mən düşünürdüm ki, texniki biliklər lazımdır. Qısacası yəni, texniki bilik lazımdır. Sizə texniki üçün CFA yetərlidir, ucuzdur. Paralelində bunu şirkətə də ödətdirə bilərsiniz. Üstəgəl pul da ala bilərsiniz işlədiyiniz üçün. Və ona görə bunu seçib sonrasında MBA getmək mən, necə deyim, sizə də tövsiyə edə bilərəm. Yəni, tüm auditoriyaya tövsiyə edə bilərəm bunu. Çox təşəkkür edirəm, Nur bəy. Bəli, vurğuladınız bu seçimlər məsələsi, hamının seçimləri olur və opportunity cost-dan da danışdıq, alternativ dəyər. Elə bizim də məqsədimiz budur ki, Elnur bəy, siz vaxtında eləmişsiniz, bu seçimləri eləmişsiniz və indi biz bunları öyrənmək istəyirik də və hansı müqayisələr ona görə suallar verirəm ki, o alternativ dəyərdə biz tələbələr uduzmayaq. Siz də ki, çox sağ olun, həqiqətən ətraflı, detallı şəkildə izah elədiniz. İndi CFA-dən çox danışdıq, mahiyyətini vurğuladıq. Bunun biraz daha detallı danışmaq adına belə bir sualım var ki, CFA-də öyrəndiyiniz o texniki biliklərin neçə faizi, nə qədər hissəsini real case-lərdə istifadə edirsiniz? Mən bunu çox yaşan sualdır, Bayram bəy. Bu çox vacib və yerinə düşdü əslində. Mən də bununla danışmaq istəyirdim çünki. CFA proqramı dedikdə əslində bir çox tələbələr Azərbaycanda sadəcə sertifikata adınla tanıyan tələbələrə aiddir xüsusilə də. Bunun sadəcə maliyyə sahəsində sertifikat olduğunu düşünürlər. Amazing, that's all. Bundan əlavə hər hansı bir bilik yoxdur. CFA xüsusilə, yəni bunu altına dönə-dönə vurğulamaq istəyirəm, xüsusilə Amerika bazarı, eyni zamanda, yəni overall developed ölkələr üçün və hansı ölkələrdə ki, kompleks maliyyə strukturu var, həmin ölkələr üçün ideal bir proqramdır. Və bu CFA-yı aslında xaricdə bir çox hallarda manager level insanları götürürlər ki, artıq təcrübədə, praktiki təcrübədə öyrəndikləri bir çox şeyin nəzəri tərəfindən də müəyyən qədər yadlarına salsınlar, müəyyən qədər öz biliklərini möhkəmləndirsinlər. Okey, gələk Azərbaycana və less developed və yaxud da developing country-lərə düşünsək, harada ki, maliyyə bazarı bir o qədər də kompleks deyil. Bu zaman əslində CFA-in overall məğzini iki hissələrə bölmək lazımdır. CFA-in özü sırf portfolio management tool-dur. Portfolio management üçün, yəni bir investorun və yaxud da hər hansısa bir wealthy individual-un pullarını idarə edən asset managerin
o investor və yaxud da öz özü üçün və yaxud da klienti üçün quracağı portfel, yəni o pulu necə idarə edəcəyindən bəhs edən bir elmdir, CFA. Level 1 daha çox orada portfolio managementin rolu daha az olsa da daha üzr istəyirəm. Level 2-də bu artır və level 3-də əslində pərdələr düşəndə baxırsınız ki, hər şey portfolio managementdir. Və əslində bunun üçün Azərbaycanla Avro xarici ölkələrdə və yaxud da Hindistanın özünü belə götürsək, nəyə görə CFA verənlər bu developing marketlərdə daha cavan kadrlardır? Bu çox önəmli bir pointdir. Çünki developed marketdə portfolio menecerlərə lazımdır bu. Amma developing marketlərdə CFA-nin içində olan parçalar çox önəmlidir. Yəni bu hansı parçalardır? Sectionlar olaraq. Corporate finance-dir, financial reporting and analysis-dir, quantitative finance-dir, econometrics-dir, economics-dir. Bu mövzular kifayət qədər, necə deyim isə, Azərbaycan bazarını əhatə edən bir materiallardır. Həm level 1 və level 2. Level 3 daha çox portfolio management-dən danışır çünki. Bu materialları bilmək sizə əslində kifayət edir ki, və təbii ki, bilirsiniz, ən vacib məsələ kitabı oxuyanda əzbər üçün oxumamaqdır, imtihanı keçmək üçün oxumamaqdır. Bir başa düşməkdir ki, what's going on in here, da, yəni, ən vacib məsələ. Onu əgər ki, başa düşürsünüzsə və beyninizdə bir istiqamət qura bilirsinizsə ki, okey, burada bundan bəhs edir və bunun həqiqətən də mənası bundadır. İnanın mənə, Azərbaycan kimi maliyyə strukturu çox da kompleks olmayan ölkələrdə, hətta içinə Türkiyəni belə mən qatıram, çox rahatlıqla öz sahibinizdə irəliyə bilərsiniz. Sizə kifayət qədər texniki biliklər verəcək və bu texniki biliklər mən sizə təmin edirəm. Azərbaycan Respublikasında heç bir universitetdə bu səviyyədə tədris yoxdur. CFA qədər dərindən çalışırlar. Xüsusilə də son dövrdə təqdir edirəm İqtisad Universitetinin komandasına ki, onlar CFA-ya oxşatmağa çalışırlar proqramı. Bu çox təqdirə layiq aldı və çox bir ölkənin təhsil sistemində, xüsusilə bakalavr səviyyəsində çox bir milestone sayıram mən bunu, bir etalondur bu. Bunu nə qədər tətbiq edə biləcəyik? Ümid edirəm ki, çox yaxşı da bu nəticələr ala biləcəyik. Amma əsas yəni, sözümün məzumdadır ki, CFA proqramının strukturu sizi bakalavr təhsilinin qat-qat daha güclü hazırlayacaq. Təbii ki, burada əzbərə məsəz, təbii ki, burada öz sahibinizi yaxşı bilsəz. Və bu da elə sizin də sualınıza cavab olaraq da biz buna düşünə bilərik. İndi tam bilmirəm nə dərəcədə mən sizin sualınızı əhatə edə bildim, amma əsas məsələ bundadır. Developing, yəni qısacası developing ölkələrdə onun hansı sectionları vacibdir? Çünki corporate finance deyəndə çoxunuz auditoriyada əminəm ki, öz-özünə düşündü ki, corporate finance geniş bir şeydir. Nə demək istəyirsiniz? Okey, bunu da gəlin sadələşdim. Azərbaycanda corporate finance sadəcə valuation biznesidir. Bu Big Four-larda, Top 10-də və digər şirkətlərdə olan valuation və bəzi bizim kimi müəssisələrdə, xüsusi Fox-dur, Paşa Investments kimi və yaxud da ASK kimi və yaxud da digər müəssisələrdə bunun corporate finance-in M&A tərəfinə də baxırlar, yəni merger acquisition-lara baxırlar. No, bizdə merger acquisition yox, daha çox private placement-lərdir, yəni biz invest edirik və sonra satıb çıxırıq. Merger acquisition, məsələn, Nexol Holding-in gedib Ukraynada Vodafone almasıdır. Acquire edirlər. Amma biz isə onun sadəcə bəlli bir hissəsini alırıq. Ona görə bu private placement adlanır. Yəni, biz heç kimi merge eləmirik və hətta acquire eləmirik. Sadəcə bəlli bir hissəsini alırıq. Buna private placement deyirlər. Yəni, bu corporate finance-da bundan ibarətdir. Ona görə developing market-də bəlli sectionlar çox önəmlidir. Çünki, məsələn, mən universitetdə çox yaxşı şəkildə economics tədrisi almışam. Makro və mikro tədrisi çox bizdə güclü simulationlar olurdu. Çünki bizdə bir müəllim var idi. 97-ci illərdə Azərbaycanın dövlət büdcəsini yaradan 7 nəfərdən biri olurdu. Yəni, o dərəcədə möhtəşəm insan idi. Çoxlu bizneslər yaradıb batırmışdı və eyni zamanda uğur da qazanmışdı və həyat təcrübəsi çox zəngin idi. Yəni, amma onun verdiyi biliklərin qat-qat daha çoxunu, qat-qat daha səlis və strukturlu versiyasını mən CFA-də öyrənmişdim. Yəni, onu da mən sizə vurgulaya bilərəm, bunu da deyə bilərəm. Belə, ümid edirəm, qani elədi cavabını. Təşəkkürlər, çox əlinir və həqiqətən. Mən burada baxıram, Facebook-un çox sayılı rəylərimiz var, istəyirəm onları səsləndirir. Buyurun. Rıza Cəfərov bildirib, salam, təşəkkürlər fayda üçün. Şahmar Nəbizadə, belə bir sual var, salam. Paşa Investments şirkətində hal-hazırda müasib təcrübəsi kimi işləmək üçün hansı tələblər var? Yəni, ingilis dili səviyyəsi ən az hansı level olmalıdır? Müasib üzrə ACA sertifikatı varsa, nə kimi üstünlüyü var? Okay. Burada əslində
Sizi HR kimi suallar deyil, sadece öz təcrübəniz ola bilər. Yo, təbii siz... ki. Mən indi Şanvar ilə bir cavab verəcəm. Şanvar hələ belə cavab almayıb. Belə deyim. Gəlin bu çox incə nüansı deyim auditoriyamıza. Uğur kazanmak istəyirsinizsə, yəni də ən başdakı məsələ jerk olmamaq lazımdır. Communication güclü olmalıdır. Təbii ki, biliklərlə yanaşır və networkün çox önəmli olduğunu mən vurgulamaq istəyirəm. Və burada network deyəndə xüsusilə Big Four şirkətlərinə nəzərdən keçirsək, Big Four şirkətlərində sizin belə başlanış vəzifə üçün xüsusi networkünüzün olmasına ehtiyac olmur. Çünki hamıya standart proses keçir və hamı o testləri verdikdən sonra, yəni bu bəlli bir stres mərhələləri var, onları keçib siz keçə bilərsiniz. Yəni o şirkətlərdə çalışa bilərsiniz. Bu xüsusilə də bir çox yerli müəssisələr üçün də bu şəkildədir. Amma bəzi nüanslar var ki, mən bunu xüsusilə vurgulamaq istəyirəm sizin üçün. Hansı, belə deyim sizə, xüsusilə sophisticated, bazara nisbətdə sophisticated fəaliyyət göstərən, yəni daha qarmaşıq fəaliyyət göstərən, qarmaşıq nə mənada, yəni mürəkkəb əməliyyatlar edən, yəni sadə debit-kredit transaksiyasını nəzərə tutmuram mən burada, xüsusilə də şahmat. Bu istiqamətdə fəaliyyət göstərən şirkətlərə keçmək istəyəndə, açıqcası sizin network sizin üçün çox böyük önəm daşıyır. Bu həm ona görədir ki, sizin trustful və loyal insan olduğunuzun biz özü tərəfimizdə düşünə bilərik. Çünki həqiqətən edilən transactionslar, yəni provodka desək, ən sadə şeyin dilindən, mühasibatlıq dilindən, bu digər şirkətlərdə olan provodkalar kimi sadə olmur. Çox daha mürəkkəb, qarışıq provodkalar olur və bunun üçün biz həqiqətən də əmin olmalıyıq ki, siz bunu yerinə icra edə biləcəksiniz. İkinci məsələ, bir çox, xüsusilə Azərbaycanda və Türkiyədə, bu iki ölkədə bu çox önəmlidir. Mən öz təcrübəmdən danışıram. Böyük şirkətlərdə çalışmaq istəyirsinizsə, toplarda çalışmaq istəyirsinizsə, ən vacib məsələ sizin çox yaxşı bazanız olmalıdır və bu baza çox zaman Big Four və yaxud Top Ten-dən gəlməlidir. Çünki biz əmin olmalıyıq ki, siz bunları bacara biləcəksiniz. Çünki çox hallarda o imkan olmur ki, öyrənsin və çox hallı və digər məsələ Big Four-da olanda artıq sizin şansınız olur ki, strateji şirkətlərlə nəyə deyilir? Yəni, böyük multi-industry, müxtəlif industriyalarda fəaliyyət göstərən Gilan Holding, Nexol, Paşa, Cahan, ondan sonra Ata Holding var idi və bunun kimi şirkətlər, bunlar strateji şirkətlər sayılır və bu şirkətlərdə artıq sizin Big Four-da olan vaxtı şansınız olur ki, o insanlar, oradakı insanlarla bir communications qurasınız və network yaradasınız özünüzdə. Və bu network nəticəsində, sayəsində siz kifayət qədər, necə deyim, istədiyiniz sferaya gedə biləcəksiniz, istədiyiniz vəzifəyə gedə biləcəksiniz. Və mənim indi bu uzun danışığımın qısa yekununu mən sizə şahmar belə deyim ki, bunu da ardı gələcək, sadəcə bu hissəni belə deyim ki, xüsusilə böyük şirkətlərə keçmək istəyəndə mütləq və mütləq güclü background olsa yaxşıdır. Bu Coach Holding, digər tərəfdən Türkiyənin özündə Sabancı Holding, Əsas Holding və s. kimi Azərbaycanda deyincisi ilə Paşa Holding, Gilan Holding, Nexol və s. aiddir. Bunun üçün də sizin güclü background və çox tövsiyə olunandır ki, Big Four backgroundunuz olsun və orada artıq quracağınız network sizə kömək edəcək ki, gələcəkdə çox daha yaxşı vəzifəyə, çox daha yaxşı maaşa keçə biləsiniz strateji şirkətlərə və orada artıq öz kariyerinizə davam edəsiniz. Digər məsələ, bizdə nə tələb olunur? Bizdə kifayət qədər yüksək ingilis dili tələbi var, amma çox yüksək deyil. Yəni, biz şey deyilik, çünki McKinsey deyilik və yaxud da EBRD, ADB şirkətləri olmadığımız üçün bizə lazım olan odur ki, bizim bütün sənədləşməmiz və nəzərə alanda ki, bizim özümüzün bir çox görüşlərimiz və yazışmalarımız ingilisində və bir çox görüşlərimiz xaricilərlə olur. Nəzərə alanda onun üçün bizə vacib olur ingilis dili. Amma bu ingilis dili, yəni dedim, native speaker-a ehtiyacımız yoxdur. Yəni, BP, EBRD, McKinsey kimi tələblərimiz o qədər yüksək deyil. I hope mən fikrimi ümid edirəm çatdıra bildim ki, yəni nə lazımdır bizə. Yəni normal yaza bilsin, normal danışa bilsin. I go to school-un daha üstündə danışsın və bu şəkildə. Ondan sonra mühasib üzrə ESET sertifikatı varsa nə kimi üstünlüyü var? ESET sertifikatının çox üstünlüyü var. Bu o baxıma, əslində iş baxıma
o qədər üstünlüyü yoxdur, amma ECTS sertifikatının üstünlüyü ondadır ki, siz özünüzü nə qədər sürətli inkişaf elətdirirsinizsə də, qrup daxilində, şirkət daxilində özünüzün inkişafı üçün o qədər yol açmış olursunuz. Bu xüsusilə şəffaf, transparent şirkətlərə aiddir. Harda ki, işçilər üçün artıq oturmuş insan resursları praktikası var, eyni zamanda career progression praktikası var, eyni zamanda sizin üçün gələcəkdə managerial level-lara çata bilməyiniz üçün kifayət qədər şirkətin özündə və qrupun özündə, holding özündə gross opportunity var, yəni şirkət böyüyür, yəni şirkət böyüməsə siz necə böyüyəcəksiniz, yəni çox yuxarı vəzifəyə çox ehtiyac olmayacaq. Ona görə ISTE sertifikatı sizin üçün çox yaxşıdır, amma bu şey mərhələsində biraz daha sizin özünüzü göstərmək üçün ki, okey, yəni mən zəif biri deyiləm, mən bunu starta bilirəm, bu işi apara bilirəm. Və bir də bir nüansı da deyim, xüsusilə də sizə deyim. ESE və CFE sertifikatları texniki birlikdən əlavə rəhbərlik və komanda üçün bir dənə də siqnaldır. Bu siqnal da həmin o sertifikasiyanı alan insanın consistency-sini göstərir. Yəni nə dərəcədə məqsəd yönlüdür və bu məqsədə çatmaq üçün nə dərəcədə inamlıdır, etimadlıdır və bunun arxasında gedən. Bu çox önəmlidir deyə düşünürəm yəni. Yəni, qarşıma biri gələndə və CFA sertifikatını və TCR sertifikatını bitirən olanda artıq özün-özünə deyirsən ki, vav, bu insanın həyatda həqiqətən məqsədi var, nəsə eləmək isə. Bunu təbii ki, bu ümumiləşdirilmirəm, yəni hamıya aid deyil, onsuz da özünüz başa düşürsün, amma istər-istəməz ilkin təəssürat olur ki, vav, həqiqətən bu insan artıq bəlli bir yol alır. Amma ondan sonra ikinci sual, yenə də deyim, insanın communication skills-idir və insan gərək jerk olmasın. Jerk olandan sonra istəyirsən atom parçalı, heç bir fərqi yoxdur yəni. Çünki toxic environment-də heç kim işləmək istəməz. Bu belə, bu ümid edirəm suala cavab verdim yəni bu suala. Təşəkkür edirəm. Suallardan biri də Amin Hüseynov cavab olunca. Azərbaycanda CFA və SEC-yi müqayisə etsək hansının işlənmə bazarı daha genişdir? Yəni, öyrənlərin praktiki tətbiqi barədə. Bilirsiniz, hər birinin bazarı çox genişdir. Xüsusilə ACA, audit, reporting, eyni zamanda büdcələmə, maliyyə ilə bağlı, maliyyə demək, daha doğrusu maliyyənin mühasibatlıq və büdcələmə uçot tərəfi ilə bağlı götürsək, bu istiqamətlərdə olmazsa olmazlardan biridir. Yəni və kifayət qədər də hər bir şirkətin mühasibə, hər bir şirkətin hesabatçı, yəni uçot, reporting specialist-də, hər bir şirkətin auditora ehtiyacı olduğuna görə bu bazar həmişə canlı bazardır. Düzdür, nə qədər biraz pro-cycle deyirlər buna, pro-cycle. Bu o deməkdir ki, iqtisadiyyatdan asıl olaraq bir qədər ləqlə iqtisadiyyatın effektini daşıyır, servis sektoru olduğu üçün xüsusilə audit tərəfində. Amma yenə də öz effektini itirmir, çünki yenə də dövlətin tələbləri var ki, hər bir şirkətdə uçot siyasəti olmalıdır və hər bir şirkətdə hesabatlıq olmalıdır. O baxımdan o ECA çox genişdir yəni. CFA-dən Azərbaycanda xüsusilə çox genişdir. CFA-nin isə üstünlükləri, CFA də çox genişdir. Çünki Azərbaycanda cəmisi indiyə qədər 34 ya 33 nəfər CFA charter ola bilir. CFA charter olmaq indiki mərhələdə çox yaxşı şanslar verə bilir. Xüsusilə də son dövrdə açılan şirkətləri düşürsək, məsələn, Azərbaycan Sənaye Korporasiyası son olanlardan da digər tərəfdə indi yeni bir müəssisə formalaşdırırlar və mən tam əminəm ki, o şirkət üçün də kifayət qədər güclü kadrlara ehtiyac duyulacaq. Digər tərəfdən mən bildirmək istəyirəm ki, xüsusilə Ərəb ölkələrinin Azərbaycana olan marağı, düzdür, çox təəssüf koronavirus pandemiyasına görə biraz vəziyyət gərginləşdi, əlaqələr getdi, itdi, sərhədlər bağlandı və s. Amma sırf koronavirusdan öncəki dönəmdə Azərbaycana artıq Ərəb ölkələrindən, xüsusilə də Qalf regionundakı ölkələrdən xüsusi maraq var idi. Azərbaycanda investisiya fondlarını açmaq və burada fəaliyyət göstərmək, xüsusilə kənd təsərrüfatında, food sahəsində, qida sənayesində və s. burada xüsusilə maraqları var idi. İndi ümid eləyək ki, koronadan sonraki dövrdə o maraqlarını yenidən bərpa eləyəcəklər, amma bu olduğu halda ölkədə çox ciddi bir potensial olacaq CFA tərəfində. Amma yenə də ACA ilə müqayisədə minin birə müqayisə mən bunu deyərdim. Çünki ACA hər bir şirkətə lazımdır. Amma heç də hər bir şirkətə güclü maliyyə komandası lazım deyil. Çünki bir,
O komanda, maliyyə komandası çox xərcli komandadır. Kifayət qədər baha maaşlar, yüksək maaşlar alırlar. Digər tərəfdən hər bir şirkət alış-satışlar eləmir. Yəni hansı şirkətlə alıb birləşmir və bir çox hallarda servis fəaliyyəti göstərən Big Four şirkətlərindən də bu fəaliyyəti ala bildikləri üçün CFA bazarı o qədər də geniş deyil. Amma böyüyən bazardır. Nə dərəcədə sürətlə böyüyür? Bu artıq son illərdə onu demək olar ki, sürət həddindən artıq çox deyil, amma çox rewarding, yəni çox həddinə artıq yaxşı nəticələr vəd verən, xüsusilə də çox yüksək kompetensiyaya sahib insanlar üçün çox yüksək vədlər verən bir bazardır. Yəni bu cümləm, qarışıq cümləm belə izah edim ki, bazarda və bu istiqamətdə vəzifələr azdır, əsas çıxarış bu olsun. Digər məsələ, bazar çox rəqabətçil bazardır, yəni siz burada rəqabət elədiyiniz insanlar həqiqətən çox güclü texniki biliklərə malik olan və eyni zamanda artıq, necə deyim, jerk olmağın heç bir şey yaramadığını dərk eləyən bir xeyli insanlarla doludur. Ona görə bu bazarda kompetent olmaq üçün çox çalışmaq lazımdır. Çox həddindən artıq, yəni bəlli bir müddət ərzində, bunu mən özüm də çox da tərəfdarı deyiləm, amma bəlli məqsədlər üçün bəzi müddət ərzində nə isə qurban verməyə məcbur qalırsan və xüsusilə bu karyerada çox önəmlidir inkişaf üçün. Bəlli bir müddət şəxsi həyata az yer verə bilirsən və eyni zamanda həmin müddət ərzində çox çalışmalısan ki, kifayət qədər güclü olasan və bunu doğrulasan, nəinki güclü olasan və bunu doğrulasan. Bunun qarşısında deyə bilərəm ki, CFA çox rewarding bazardır. Belə. Təşəkkürlər Elmin bəy. Bir sual da Vüqar Sultanovdan gəlib. Salam, bir çox investmentlə bağlı vakansiyalarda 1-2 illik iş təcrübəsi tələb olunur. Bu iş təcrübəsinə hansı vəzifələrdə işarə edilir? Məsələn, korporativ kredit təhlili kimi iş uyğun təcrübə sayılırmı? Gəlin bu suala belə cavab verim. Əslində bilirsiniz nə? Gəlin birinci oradan başlayaq ki, niyə o insanlar 1-2 il iş təcrübəsinə deyirlər? Onu deyək, ondan sonra isə keçək digər işin məsələsinə ki, hansı sektorlar və yaxud da hansı cürə iş təcrübəsi dəyəri sayılır. Ən vacib məsələ ondan ibarətdir ki, investisiya sahəsini, xüsusilə investisiya fəaliyyətini auditdən və yaxud da digər fəaliyyət sahələrindən fərqləndirən məqamlardan biri əslində və yaxud da ən mənfi cəhəti investisiya sahəsindən ondadır ki, digər sahələrdə, xüsusilə auditdə və xüsusilə düşünsək, Big Four şirkətlərini, corporate finance tərəfini düşünsək, orada çox strukturlu inkişaf proqramı olur. Yəni, açıq deyim sizə, işə qəbul olan hər bir yeni şəxs, məsələn, yeni bir stajordan başlamaq şərti ilə, intern, ondan sonra bir il təcrübə və s. Onlarda pillə-pillə hər il vəzifə artır, çox cüzi olaraq artır və əslində orada əlifbasını öyrədirlər investisiya sahəsini və yaxud da auditdə elə auditin əlifbasını öyrədirlər. Auditə girən adam birinci ildə orada götürüb sənədləri yoxlayır, invoice-lardır, aktlardır və s. Sonra bunu bilən adam artıq növbəti il biraz daha üstünə keçir, mini hesabatlar yığır, Excel-də işləyir və s. Və nəticə etibarilən bəlli bir biliyyət malik olur. Amma digər tərəfdə investisiya sahəsində elədir ki, bir, investisiyada komandalar kiçik olur. İnvestisiyada komandalar xərcli olur. Kifayət qədər, yəni digərlərinə baxanda maaşlarıdır və s. yüksəl olur. Çünki çox kompetent olmaq lazımdır bu sahədə. Digər tərəfdən bunları götürəndə sənin komandanı böyük tutmaq şansın yoxdur ki, sən orada Big Four-dakı prinsiplə gedəsən və əlifbadan başlayaraq bir-bir yavaş-yavaş öyrənəsən. Çünki sənin özünün də kifayət qədər strict və stiff deadline-ların var və bu deadline-lara sən çatdırmalısan və nəticə etibarilən investisiya şirkətlərində o lüks olmur ki, sıfırdan komandaya üzvlər götürsünlər. Çünki bunun ən vacib səbəbi, çünki sən onu necə deyim, əlindən tutub öyrətməlisən ki, Excel-də bunu belə eləmək lazımdır, PowerPoint-də bunu eləmək lazımdır və s. Və bilirsiniz, məsələ də əslində nə Excel bildikləridir, nə PowerPoint ideyanı verməkdir. Bir investor tərəfindən, investorun gözündən o ideyanı göz önünə sərməkdir. Ona görə çox hallarda investisiya şirkətləri can atır ki, artıq Big Four şirkətlərində və yaxud da bu və yaxud da digər şəkildə xaricdə, ölkə içində fəaliyyət göstərən başqa hər hansısa bir şirkətlərdə şans tapıb çalışmaq imkanı olan artıq bir və yaxud da iki il təcrübəyə malik olan insanları headhunt eləsinlər, onları götürsünlər. Çünki basicdən başlamağı heç kim istəmir.
Çünki basic-dən başlayanda sən artıq necə deyim, burada bir struktur olmadığına görə, burada əlifbadan illər üzrə işi öyrətmədiyinə görə çox fərqli bir yanaşmaya ehtiyac olur. Çox belə geniş skopun olur sənin. Və mən bunu çox rahatlıqla deyə bilərəm ki, biz İqtisad Universitetinin məzunu, mən açıq onu deyim ki, mən keçən il, bu elə bil 2020-ci ildəyik, 2019-2018-ci il sesiyasında sizin 4-cü kursların CFA Global Research Challenge'ında Industry Mentor mən idim. Və o Industry Mentorship zamanı orada artıq 4 nəfərlik komanda idilər, hətta onlar Rusiyaya qədər çıxıb gedə bilmişdilər, mənim üçün də böyük uğur idi. Onlar oradan bizdə İlkin Sultanov adında bir cavan kadr var idi və o və digər kadrlar çox dəyərli, necə deyim, həqiqətən çox unikal bir komanda idi və o unikal komandanın da gələcəkdə özlərinə bəlli bir yer tapmaqlarında ən azından yarısında mənim töhfəm oldu. Və o töhfələrdən biri də sırf İlkinin mən öz şirkətimizə rekomend eləmişdim, tövsiyə eləmişdim və ondan sonra İlkin həqiqətən nəticələri, o recruitment dövründəki nəticələri mənimkinə belə yaxşı idi. Mən o vaxtda bu şirkətə qəbul olanda, yəni mən də bir özümü demişdim, dəqiq gözlə nə olur da belə. Amma yəni İlkin bunu bacarmışdı. Məsələn, indi mən özüm düşünəndə İlkin bizə fresh gəldi, sıfırdan gəldi. Öncədən bir təcrübəsi yox idi, amma İlkin artıq bizə gələndə özünü elə yetişdirmişdi ki, elə yetişdirməyi bacarmışdı ki, artıq bir ili təcrübəsi olan biri kimi davranırdı. Verdiyi ideyalar, danışığı, ondan sonra verdiyi işlər düzü təbii ki, öyrənirdi, amma bizi öz səviyyəsində və 20 yaşı var onun cəmsi, var idi o vaxtda, bizi çox da qani eləyirdi. Yəni, o dövr üçün kifayət idi yəni. Amma İndi İlkinin olduğu vəzifə ilə Big Four-u müqayisə edəsək, İlkin analitik olaraq bizim şirkətdə həm belə deyim, həm kağız işlərinə baxırdı, scan, printing və ya da scanning işlərinə, çünki intern vaxtından başlamışdı. Sonradan iş olanda və həqiqətən də olurdu. İş olanda valuation edirdi İlkin, tək başına valuation edirdi. İş olanda report yazırdı İlkin, memorandumlar yazırdı ingilis dilində və İlkin lazım onda ad hoc tasklar verirdi, heç özü bilmirdi ki, neyəcək, amma ki, günün sonunda gətirib ortaya nəsə çıxardırdı. Amma bunu İndi gəlin bir də düşünək, Big Four-da sənin qabanını kim qoya bilir? Big Four-da intern sadəcə kağız kölüş işlərinə baxır. Bəzi hallarda o modellərdə makroekonomik forecastlar olur. GDP neçə faiz artacaq və s. Bu forecastları yığırlar prost. Imagine, yəni bütün vaxtları bundan keçir. Entry level olanda bəxti gətirən ya proyekt çox olar, çatdırmazlar, işçi olmaz. Hansısa bir entry level, yəni bir ilin təcrübəsinə iş versələr, bəxti gətirər operations yığar, yəni Excel modelin içində bir dənə şiti yığar və bu şəkildə tam modeli Big Four şirkətlərində yığmaq üçün sənə 4 il lazımdır. Ya 3 ya 4 il lazımdır. Amma halbuki o işi artıq bizdə entry level eləyir. Və mən əminəm ki, mən bu cavabım Vüqar Sultanın o 1 və yaxud da 2 illik iş təcrübəsi sualına şeydir. Yəni mən bir tərəfdə artıq o işi görə bilən adamı qoyub nəyə görə başqa və o işi bilməyən adamı götürüm ki. Və yaxud da nəyə görə o şeyim o həvəsdə olum ki, yəni onsuz da. Digər məsələ hansı background, onu da artıq mən belə düşünürəm, cavab verdim. Xüsusilə Big Four-da korporativ şirkətlər və hətta industry-də fəaliyyət göstərən bəzi şirkətlər, hansılardakı bu belə komandalar. Xüsusilə də Gilan Holding-dən çox yaxşı kadrlar çıxır. Xüsusilə Paşa Bank-dan, Paşa Holding-in qrup şirkətlərində belə çox yaxşı kadrlar çıxır. Nexol Holding-də çox yaxşı kadrlar var. Və hamısının da özəyi əsasən sorsu ya Big Four şirkətləri olur, ya da ki, xaricdən gələn tələbələr, yəni qayıdan tələbələr olur xüsusilə. Orada biri 2 il işləmiş və sonra qayıtmış. Belə. Nurbay, elə Vüqar bir əlavə edib ki, İstanbulda, Borsa İstanbulda təlim proqramları və stajda iştirak etmişəm, müqtəb 5 ay. Əlavə olaraq da İstanbulda logistika firmalarının birində accountingdə təcrübəm var, lakin hal-hazırda Azərbaycan qayıtmaq istəyim var. Azərbaycanda finance sektoru haqqında nə kimi tövsiyə verə bilərsiniz? Vüqar bu dəqiqə özünü piç eləyir mənə. Vüqar özünü piç eləyir mənə bu dəqiqə. Açığı İstanbul Borsa təlim proqramları və staj. Mən düşünürəm ki, hal-hazırda yoxlamağa dəyər olan şirkətlər. Yəni, bir dənə accounting-də olmuşsunuz. Əlavə olaraq isə İstanbulda logistika firmalarının birində accounting-də olmuşam. Xüsusilə, yəni, yenə də deyə bilərəm, uğurlu deməkdə, yəni, strukturu böyümək çox önəmlidir. Texniki bilikləri, strukturu öyrənmək çox önəmlidir. Nəyin nə harda olduğunu öz beynimizdə kitab rəfləri kimi düzgün yerə qoymalıyıq. Bunun üçün düşünürəm ki, Vüqar, yoxlamağa dəyər xüsusilə Big Four şirkətlərini.
və bir də top 10 şirkətlərinin içindən xüsusilə Baker Tilly-ni yoxlamağa bağlanacaq. Bir də əgər ki, industry-də başlayıb nisbətən daha yuxarı maaşla başlamaq istəyirsinizsə, yəni bu maddi economic circumstance deyək də ona, yəni maddi tələblər olarsa əgər və o lüksünüz olmaz ki, bir qədər aşağı maaşdan başlayasınız, o zaman xüsusilə banklara mən üz tutmağınızı tövsiyə edərəm son dövrdə. Yəni banklar xüsusilə Paşa Bankdır, Kapital Bankdır və bunların timsalında İBAR xüsusilə son dövrdə çox gözəl bir komanda yığıbdı. Beynəlxalq Bank, onlarda kredit komandası yarandı. Pərviz Allah verdiyinin rəhbərliyindədir. Orada deputy director-dır deyəsən departamentdə. O dövrdən o yaratmışdı. Və çox yaxşı kadrları var və sürətlə də o kadrları yetişdirdilər. Və düşünürəm ki, bəlkə də yer olsa oranı da yoxlamağa dəyər. Amma nəinki 3 bank, eyni zamanda digər banklara da meyil eləmək olar. Amma ən vacib məsələ educated kəsələmək lazımdır. Çünki mənim kimi o dövrdə mən düzdür, yaxşı başlamışdım. Yəni həm müəllimlər olaraq, həm network olaraq. Amma nə işdirsə, mən getdim Dəmirbankda maliyyə departamentində internship elədim, bank bağlandı. Sonra getdim Azərenerjiyə, orada investisiyalar departamentində stajirovka elədim. Stajirovkamın ortasında departament bağlandı. Yəni sonra belə şeylər olmazdı sizdə də. Ən detallı bir təşkil olmaq. Təşəkkürlər bir daha. Bizi izləyən izləyicilərimiz arasında İlkin Məmmədov da var. Düş Dünyası İqtisad Fakültəsinin dəyərli hocalarından biri. Hansı ki, salam söyləyirəm ona. Təşəkkürlər. Hansı ki, biz də salamlayırıq buradan. Sizin CFA Challenge-dakı uğurunuzla bağlı məlumatı bizə təqdim edən İlkin hocam olmuşdu. Bununla bağlı elə bir sualım var ki, ümumi bu CFA Challenge nədir bir tələbələri aydınlatmaq nəzərinə həm bunu vurğulayardınız, həm də ki, bu CFA Challenge-a qatılmaqda sizin motivasiyanız nə idi? Yəni, Azərbaycanı təmsil etmək istəyirdiniz, yoxsa qatılmaqda məqsədiniz elə maliyyə olan marağınız idi? Gəlin, səmimi danışaq. Sualınızı, gəlin, üç, mən yazımsa, mənim yaddaşım zəifdir, ona görə qeyd edəcəm. Mən sizin birinci istədiyiniz What is CFA Challenge və ikinci məsələ what was my rational, yəni mənim rationalım nə idi? My rational in that. Gəlin, belə deyim. Universitet dövründə, onu deyim birinci ki, dördüncü kursa mən CFA Challenge-a qatılmışdım. Mən bir çox yarışlarda Grand Final-lar yer tutmuşam. Çox təəssüf ki, onların içində CFA Challenge ola bilmədi. Xüsusilə bunun səbəbini vurğulayım ki, Xəzər Universitetindən gözəl cəhətlərindən biri çox güclü müəllim komandasının olması, amma çox xoş olmayan tərəflərindən biri isə güclü tələbələrin sayının azlığı idi. Mənim dövrümdə xüsusən, yəni cəmi toplasan 4-5 nəfər güclü kadr var idi bizim ilimizdə və güclü kadr da bilirsiniz nə mənim, yəni həvəsli, istəkli kadr var idi, yəni deyəcəm. Ona görə hər şeydə, hər tərəfli yəni. Ona görə mən çox təəssüf ki, o yarışda qoşulanda 4 nəfəri komandada 4 nəfərin işini mən görürdüm. Onlar da kənardan şampan tutub çiğir eləyirdilər məni ki, sən bacaracaqsan, sən möhtəşəmsən və günün sonunda çox gözəl iş görmüşdüm, amma işim kifayət qədər güclü deyildi, çünki hər bir işi tək görmüşdüm və bu mənim içimdə bir sınıqlıq yaratmışdı ki, ola bilərmi ki, mən maliyyənin içindəyəm, ola bilər ki, Azərbaycan səviyyəsində bəlli bir işlər görürəm, amma ola bilərmi ki, bəlkə də mən kifayət qədər, mən özümü başa düşməyə çalışırdım, öz kapasitimi başa düşməyə çalışırdım və o məndə bir sınıqlıq yaratmışdı ki, mən növbəti mərhələyə çıxarda bilmədim öz işimi. İndi CFA-nin challenge-ın nə olduğunu deyim, CFA challenge bakalavr və magistr tələbələri üçün valuation, yəni bu böyük JP Morgan kimi banklarda, investisiya banklarında fəaliyyət göstərən public sector, yəni public investmentlər, bu IPO-su olmuş, bazı birjada səhmləri fəaliyyət göstərən, alınıb satılan şirkətlərin bəlli müddətlərlə reportları çıxır. Bu pullu reportlar olur ki, şirkətlər haqqında danışırlar ki, bəs bu şirkəti almağı tövsiyə edirik, satmağı tövsiyə edirik və bundan pul qazanır bu investment banklar. Xüsusilə də bu public security divisionları yaxşı pul qazanır bundan. Bu da CFA Global Research Challenge, CFA İnstitutunun yaratdığı buna bənzər bir report yazmaq yarışması idi. Elə bil ki, sən JP Morgan'da çalışırsan, onların format, JP deyildi təbii ki, yəni xüsusi bir format var o public security-lərin reportları, memorandumu. O formatın şablonunu sənə verirlər. Deyirlər ki, sən bir şirkəti və bu şirkət öncədən verilir sənə, hamı eyni şirkəti araşdırır regionlarda və sən bu şirkət üzrə çox detallı analitika eləməlisən, sən
o biznesin özünü başa düşməlisən, biznes modelini, həmin sənayenin driverlarını başa düşməlisən, sənayenin gələcəyi, böyüməsi, kiçilməsi, bazardakı oyunçular, kimlər böyükdür, kim nə ilə fərqlənir, biznesin keçmiş tarixçəsi, şirkətin daxili strukturu, korporativ idarə etməsinin sağlamlığı, apardığı strategik insentivlər, eyni zamanda şirkətin maliyyə vəziyyəti, keçmiş dönəmlərdəki performansı, gələcəklə bağlı planları və şirkətə nədən pul qoyulması haqqında ki, rationallar, niyə bu şirkət və yaxud da ən vacib risklərlə bağlı olan, cəmsi 10 səhifənin əsas mövzusu, yəni bal alan hissəsi 10 səhifə olan bir report yazısıdır. Bunun məğzində finalda elə bir regionlar üzrə yarışlar olur və regionların qalibləri Grand Finalda sadəcə pul mükafatını bildiyim qədərini alırlar. 4-5 nəfəri komandalarla. Çox, necə deyim, prestijli, xüsusilə də maliyyə sferasında çox prestijli bir şeydir. İndi keçək bu narxo, iqtisad narxoz deyir. Yəni, iqtisad universitetində bunu necə olmuşdu bizdə. Belə deyim ki, birinci növbədə CFA-nin İqtisad Universitetində məni CFA-nin əslində elə tələbələrin özləri mənə çıxmışdılar. Açığı dekan fakültəsi başqa bir industry mentor istəyirdi. Sadəcə tələbələr hardansa və bu və yaxud da digər şəkildə məni tapmışdılar və ondan sonra pitch elədilər yaxşı mənə, belə vuracı edilmək. O şəkildə yadımdadır bugünə kimi. Ondan sonra biz onlarla fəaliyyətə başladıq. Və nəyə görə mən o komanda ilə çalışdım? Bunu da əslində mən biraz öncə bunu da başa düşdüm sizin nitqinizdən ki, nəyə görə siz buna qoşuldunuz? Bu əslində nəinki, yəni reallıq və dürüstlükdən danışırıqsa, bu nəinki biraz da Azərbaycan cəmiyyət uğruna olan bir şey idi. Bu daha çox mənim istədiyim o idi ki, Azərbaycandan hələ indiyə kimi xüsusi bir güclü komanda çıxmamışdı bu yarışda. Sadəcə 1-2 dəfə Qafqaz Universitetində güclü komandalar olubdu. Xəzər Universitetindən deyək kimi olmayıbdı. İnşallah ümid edirəm ki, onlardan da yaxşı komandalar çıxacaq. Və Qafqaz İqtisad Universitetindən də olmadığını düşünürdüm. Və bu mənim üçün bir şans idi. Həm komandamın güclü olduğunu bilirdim. Düşünürdüm ki, onlardan iş görmək olacaq. Həm də eyni zamanda düşünürdüm ki, mən özümü də sübut edəcəm. Yəni, bu mənim özüm üçün də bir baxıma, bir sınav idi və ona görə mən bu, onların necə deyim, uğur qazanmasında mən həqiqətən çox sevinmişdim. Və bilirsiniz necə, komandaya da inanmaq lazımdır. Çox unikal komanda idi. Mən həyatı boyunca da bir komanda görməmişdim, xüsusilə də vurğuluyum. Yəni, çox güclü liderləri var idi. Yəni, belə deyim, texniki baxıma çox güclü komanda üzvləri var idi və texniki baxıma above average deyə biləcəyimiz, amma leadership skill-i çox güclü bir üzvlər var idi və düşünün ki, yəni bir çarx kimi işləyirdilər. Güclü tənbəlləri lider dartırdı və elə bir fokus yaranmışdı ki, hamı çox unikal şəkildə orada işləyirdi və həqiqətən də gözəl bir iş çıxartdılar. Rusiya, Bakı, Azərbaycan seçmələrindən də çıxdılar. Ondan sonra Rusiyada da getdilər. Rusiyada CFA-nin Global'dan bir əvvəl, yəni Grand Final'dan bir əvvəl, çox üzrəsən, CFA Global'un qalibi komandasına uduzdular Rusiyada. Yəni, belə deyim. Həmçə judoda deyirlər ki, şeyə uduzdu, udana uduzdu. Biz də orada udan komandaya uduzmuşduq, yəni. Belə. Ömür bəy, təyəqiqətən çox təşəkkür edirəm. İnanılmaz detallı, bütün burada illər yatırdı. Elə bil ki, bir tələbə 10 il, 15 il qabağa apardı. Siz onu bayaq vurguladınız opportunity cost məsələsində. Çox təşəkkür edirəm. Mənim ənənəvi bir sualım var. İstəyirəm onu soruşam sizdən. Kitab tövsiyəsi. Bu CFA-dən danışdıq. CFA kitabları qalsın bir kənara. Sizin oxuduğunuz, faydalandığınız, bəhrələndiyiniz peşkar ədəbiyyat da ola bilər, bədə ədəbiyyat da ola bilər. Hansı kitablar var, hansı ki həyatınızda müəyyən şeyləri dəyişib, müəyyən şeyləri anlamanıza kömək edib. Biz tələbələrə oxumağa tövsiyə edirsiniz. Bu da çox. Barəm və bu 14 gün bir xeyli siz artıq sualları eliminate eləmişsiniz, filtrindən keçmək. Çox qəşəng suallar gəlir. Gəlin realist olaq. Mən son dövrə qədər, 2016-cı ilə qədər çox da bədii ədəbiyyat oxumamışam və bədii ədəbiyyat oxumağa kifayət qədər vaxtım olmayıb. Bu mənim bəhanəm idi. Digər tərəfdən bədii ədəbiyyata meylim olmuyor. Amma xarakter və personality wise mən düşünmüşəm ki, həmişə bundan daha yaxşısı olmaq
Olar mı? Hə, olar. Və mənim indi sizin sualınıza cavab olaraq ki, sizin tövsiyə edə biləcəyiniz ən gözəl əsər, mən xüsusilə vurğulamaq istəyərdim Dale Carnegie-nin əsəri var. Dostları necə qazanmalı, insanlara necə təsir etməli və onun üçün adı da var, üçüncü qismi. Yəni, üç kitabın birləşməsi şəklində qalın kitabdır və o kitabın içindəki əsas mövzular İnsanlarla ünsiyyətin fundamentalları üzərindədir. İnsanların əsas dəyərlərinin nə olduğunu əslində bir helikopter view kimi yuxarıdan izah edir ki, əslində insanlar üçün əsas dəyərləri nələrdir. Və eyni zamanda natiqlik, çıxışlar və bu kimi mövzularda da sizə dəstək olur o kitab açıq deyim. Düzdür, natiqlik tərəfini oxumadım. Mən də düşünürəm ki, o məktəb vaxtından yaxşı olubdu. Amma digər tərəfi, xüsusilə də ilk 200-250 səhifəsi mənim çox işimə yaradı deyə bilərəm. Xüsusilə də hər bir gənc üçün tövsiyə edərəm. Amma o kitabı oxuyanda insan, bilirsiniz necədir, bizim xüsusilə mən vurgulamaq istədiyim məqamlardan biri olur ki, insanlar bəzi hallarda çox defensiv olur və yaxud da nədənsə mən çox görürəm ki, insanlarımız çox kritisayz eləməyə meyilli olur. Bu xüsusilə də məsələn, belə deyək, Bayram İsmailov, siz əyləşmişsiniz mənim eyni efirdəsiz, üzbəyüzsüz. Siz orada dayanmışsınız, mən sizi artıq görürəm, düzdür. Mən sizdə indi yaxşı və yaxud da pis və hər hansı bir təəssür var. Mən kənarda sizin haqqınızda danışanda daha educated danışıram. Amma məsələn, mən Bayram İsmailov tanımıram və Ramil bəy gəlir və mənə deyir ki, tamam ki, Bayram hər hansısa bir hərəkət elədi və mənə xoş gəlmədi. Ona görə mən sizin tərəfinizdə dinləmədiyim üçün və sizi tanımadığım üçün mən sizi çox rahat kritisayz eləyə bilirəm. Və bu imtiyazı görürüm üstündə. Yəni, bu misaldır və bu misal əslində bizim reallığımızdır. Bu biasdır və həmişə də bu şəkildə davam edir. Amma nə dərəcədə yaxşı bir şey olduğunu açıqcası mən bu biasın yəni, tərəfdarı deyiləm. Çünki fokusu insanların şeyini dağıdır və bu kimi məsələlərə görə insanlarda defensivlik olduğuna görə bu tipli kitabları oxuyanda xüsusilə bir az necə deməyə, burada nə yazılır, bu boş şeydir, ya da ki, bu nədir, elə bir ki, oynayırsan da, həyat oyun deyil axı və s. kimi fikirlər formalaşır. Amma əslində, bilirsiniz necə, əgər ki, hər hansısa bir kitab və yaxud da hər hansısa bir nitq uğur qazanırsa, bu bir insanın uğuru deyil. Bu millərlə, milyonlarla insanın uğurudur ki, o əsəri böyük bir əsər edibdilər. Və mən bu fikirlə o əsəri oxuyanda, oradakı nitqlər, xüsusilə də Dale Carnegie-nin öz nitqləri və xüsusilə də nəzərə alsaq Dale Carnegie özü intihar edibdi o fikirlərdən bir xeyli sonra. Yəni ki, adam düşünə bilərdi ki, və yaxud da düşünə bilərdi ki, komanda özünə xeyir olmayan adamın mənə nə xeyir olacaqdı. Amma onun əsərini oxuyan və özünü bir, necə deyim, çərpələn kimi hiss edən bir insan, əgər ki, icazə versə ki, Dale Carnegie ona külək olsun və o küləyin istiqamətində, o çərpələn istiqamətlənsin, mən isə tam səmimiyyətlə deyirəm ki, Dale Carnegie həyat dəyişdirən kitabıdır. Həmin dostları necə qazanmalı, insanlara necə təsir etməli. Digər tərəfdən, son dövrdə oxuduğum və ən çox mənim entrepreneurial mindimi açan və sizə də tövsiyə eləmək istədiyim kitablardan biri, yəni auditoriyama, Robert Kiyosaki-nin əsəridir, Rich Dad Poor Dad əsəridir. Bu əslində, yenə də bilirsiniz, insanların, bunların hamısını biz həyatda görürük və ya da hansısa bir axşam yatmazdan qabaq fikirləşib yatırıq. Amma bunların hamısını strukturlu şəkildə düşünmək bizdə ya capacity olmur, ya vaxt olmur, ya da o qədər informasiya olur ki, beynimizdə bu işi sırf yazıçılara buraxırıq, çünki onların bütün işi yazmaqdır. Yəni, hamısını bir yerə gətirib. Və ondan sonra da biz onu sadəcə oxuyub strukturu görə bilərik. Bu o demək deyil ki, ona kimsə yazı, üzr istəyirəm, yazırsa, bu onun superior olduğudur. Yox, sadəcə bu onun işidir və overload olduğu vaxtda biz başqa şeyləri də fikirləşdiyimizdə bu onun işi olduğu üçün o bütün ideyaları toplayıb və bizə təklif edə bilir. Və biz egoist olmamalıyıq və paxıl olmamalıyıq. O insanların fikrini özümüzə ən yaxşı şəkildə almalıyıq. İnsan o vaxt xoşbəxtdir ki, qarşı tərəfindəki insandan pis belə olsa, pisdən də yaxşını özünə götürə bilsin. Və bu, yəni ki, misal olaraq da deyə bilərəm ki, pisdən yaxşını elə götürə bilərsən ki, yox, mən o insan kimi olmayacağım. Bunun özü belə, yəni ki, bir motivasiyadır. Yəni, bu mənim həyatımı dəyişən iki kitab olubdur. Xüsusilə də birinci kitab, Dale Carnegie. O mənim bugün hal-hazırda olduğum yerdə olmağıma da çox kömək eləyib.
xüsusilə vurğulamaq istəyirəm. Çünki o kitab sizi daha məşhur edir, o kitab sizi daha, necə deyim, insanların ünsiyyət zamanı yaşınızdan daha böyük olursunuz siz. Yəni bu, hər hansısa bir oyunla yox, sadəcə həqiqətən o fikirləri siz özünüzü aşılaya bilirsinizsə, bu sizə kömək edir ki, siz öz dünya görüşünüzü və öz visionunuzu genişləndirəsiniz. Belə. Nur bəy, çox təşəkkür edirəm. Mən siz danışdıqca sizdə iki məqamı da daha çox belə deyək də özümdə kəşf elədim ki, siz həm yaxşı mentorsunuz, həm də yaxşı karyer koçsunuz. Çünki həm ixtisasız və çox yaxşı biliklər verdiniz, həm də ümumiyyətlə vizyonu anlamaq üçün mən karyeranızı, məsələn, mən sizin çıxışınıza baxıb öz istiqamətində daha yaxşı karyerinizi qura bilərəm, bu sualları tam cavablaya bilərəm. Və düşünürəm ki, tələbələr də, bizim izləyənlər, yer gəlmişəm, baxmayaraq ki, efir vaxtımız bugünə kimi olan efir vaxtları içərisində ən uzun oldu. Amma efiri izləyənlərin sayında heç də düşüş olmadı. Bu demək ki, yəni bütün auditoriya maraqla sizi dinləyirlər. Rəylər də göründüyü kimi, yəni sizi mütəmadi olaraq sizi belə deyək ki, təkliflərinizi dəyərləndirdilər və düşünürəm ki, bizim bu günlük 90 illik yubiley tədbirində bu karyera videoları, belə deyək ki, video dərslikləri və resursu içərisində xüsusi bir rəng qatdınız. Ən dəyərlərindən biri də sizin bu çıxışınız oldu. Təşəkkür edirəm. Bu gərgin iş qrafikində bizə vaxt ayırdınız. Həqiqətən çox maraqlı bir yayım oldu. Yəni mən çox diqqətlə sizi izlədim və inanıram ki, bütün izləyicilər də bu yayımı izlədilər. Hələ bu yayım uzun-uzun dövrlər boyunda hələ izlənəcəkdir və bir çox tələbiyyə də sizin vizyonunuz, çıxışınız daha çox yaxşı və doğru vizyon müəyyən etməyə kömək olacaqdır. İnşallah. Çox, ümid edirəm. Faydası olar inşallah. Çox təşəkkür edirəm, minnətdaram. Bütün izləyicilərə də burada minnətdarımızı bildiririk ki, bütün yayın boyunca bizi izlədiniz. Burada bəzi suallar sırf HR-la bağlı suallardır, amma biz onları biz qarşı tərəfin insan resursları departament nümayəndələrindən o məlumatları alıb o rəhisələrdə cavab olaraq bildirəcəyik. Bir daha hər kəsə təşəkkür edirik. Bəs UNIQ-in online karyera gününün 14-cü günündə Elnur müəllimlə olduq. Paşa Investment şirkətinin investisiyası kiçik menedjeri, həmçinin CFA Charter Holder statusunu Cənub Qafqazda ən gənc yaşda əldə edən insanlardandır və bu uğurlarını necə qazandı, bu suallara cavab verib. Həmçinin də kitab tövsələrini də izləyicilər diqqətdə saxlasınlar. Məncə çox dəyərli kitablar oldu və bunları da alıb oxusunlar və özləri üçün karyera roadmapində, yol xəritəsində tətbiq eləsinlər. Bir daha təşəkkür edirik. Növbəti efirlərdə görüşmə ümidi ilə sağ olun, salamat qalın. Sağ olun, hamınıza salam can. Gözəl həyat xüsusilə pandemiya dövründə, yəni biraz səbir və eyni zamanda biraz etimad, yəni consistency arzu edirəm və patience arzu edirəm yəni. Hamınıza uğurlar, inşallah yenidən görüşmək ümidi ilə. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun.